izləyicilərimiz. O zaman başlayırıq burada. Sizin suallarınızı, sizi maraqlandıran bütün mövzular ətrafında sualları İlxan müəllimə də söylədiyi kimi onu müəyyən elədiyi, sizi müəyyən elədiyiniz zaman dilimi içərisində mən hamısını cavablandırmağa çalışacağım. Buradan Sumqayıta bir tədbirə gedəcəyik. Ona qədər olan müddəti sizinlə olmaqdan böyük zövq duyacağıq. Mən təkrar İlxan müəllimə təşəkkür edirəm. İlxan müəllim bizim dəyərli politoloqlarımızdandır. Biz neçə ildir bir-birimizi tanıyırıq. Dəyərli bir ziyalımızdır, alimimizdir. Almaz xanım bizim çox dəyərli bir müəlliməmizdir. Sözün həqiqi mənasında müəllimədir, ziyalıdır. Arzu xanım bizim qeyri-hökumət təşkilatı rəhbəri kimi həmişə gənclərlə layihələrə önəm verir. Onların da iştirakı ilə bu müzakirələrin gözəl şəkildə keçəcəyinə inanırım. Amma mən ilk öncə bir neçə fikirlərimi söyləmək istəyirəm. Gənclərlə bağlı mənim gördüyüm və daha da yaxşı ola bilər dediyim məqamlar. Biz Yaponiyada, mən Azərbaycan Yaponiya Parlamentləri Arası Dostluq Qrupunun üzvüyəm, ümumiyyətlə. Yaponiyada çox izlədiyim, gedərək gördüyüm, izlədiyim və Yaponların, Yaponiyanın inkişaf fəlsəfəsinin diqqətlə araşdırıb, bəzi yazılar da hətta bunun üzərində yazan bir, belə deyək, həm də jurnalist kökənli bir millətvəkili olaraq sizə bunu demək istəyirəm. Əslində, bəlkə fikirləşirsiniz, Yaponiya nədən bu qədər inkişaf edir? Yaponların bu qədər sürətli inkişaf fəlsəfəsi nədir? Məsələn, 20-ci yüzyılə baxdığımız zaman görürük ki, bir 20-ci yüzyılın əvvəlində Yaponiya çox ağır proseslərdə işləyir. Amma çox qısa zaman ərzində toparlandılar və özlərini dünyaya yenidən təqdim edə bildilər. İkinci Dünya Müharibəsinin o dövrlərinə baxırıq, bir Hiroşima, Nagasaki bu dəhşətli faciəni yaşayır və hər kəs Yaponiya artıq toparlana bilməz dediklərindən 15 il sonra Yaponiya yenidən bir güc olaraq qarşımıza çıxır. Bir tsunami fəlakəti yaşanır, çox ağır fəlakət. Yaponlar bunun nəticələrini dedi, 2 ilə qaldırmağa ancaq müvəffəq ola bilərlər dediyi anda dünyanın 2-3 ay keçir, sayısı çox fəlakət bu ölkədə, bu toplumda olmamış. Mən bunu araşdıranda gördüm ki, əslində bu mürəkkəb bir davran deyil. Yaponların bütün inkişafı bir cümlədən keçir, bir qavramdan keçir. Sadəcə o qavramı o qədər mənimsəyirlər ki, hər bir yapım ailədə o qədər mənimsəyir, evlatlarını o qədər bu düşüncə və dəyərlə büyüdürlər ki, və bu inkişaf öz-özlüyündə gəlir, bunu düşünməyə gərəkməz. Çünki onlar dünyaya uşaqlar gəlib büyüdülən də məktəbdə, universitetdə artıq gənclərin düşüncəsində bir düşüncə hakim olur. O düşüncə də yapımları və Yaponiyanı önə aparır. Məsələn, bizdə də çox vətənpərvərin mövzusunu danışırıq. Kim yaxşı vətənpərvərdir, devləti kim daha çox sevir, milləti daha kim daha çox sevir. Yaponlarsa belə deyirlər, ən yaxşı vətənpərvərdə, ən yaxşı Yaponda, ən yaxşı dövlət vətəndaşı da öz işini ən yaxşı görür. Yəni, hansı sahədə olursan ol, əgər sən öz işini ən yaxşı görürsənsə, sən bu dövlətin ən yaxşı vətəndaşlığınsan, ən belə deyim, vətənpərvərsən. Niyə? Çünki sənin fəaliyyətindən vətən, millət, dövlət qazanacaq. Amma yenə öz işini yaxşı görmə, peşin fəaliyyətin zəif olsun, öz işini yaxşı görmə, lazım səviyyədə fəaliyyətin olmasın. Amma çox gözəl-gözəl vətəndən danış, millətdən danış, bunun vətənpərvərlik olmur. Yaponlarda az söz, çox icraat. Az söz, çox icraat. Ona görə, dəyərli gənclərimiz, sizin üçün mən bunları gördükdən sonra hər zaman gəlirəm. Orta məktəblərimizdə bəzən gənclərlə görüşürük, tez-tez, özəlliklə millətvəkili seçildiyim bölgədə. Gənclərimizlə universitetlərdə görüşürük. Məndən soruşanda gəlirəm xanım, ən yaxşı vətənpərvər kimdir? Orta məktəbdə də oxuyursan, universitetdə necə oxuyursan, deyirəm, bax. Deyir ki, mən orta qiymətlərdənsam, orta vətəndaşlığım. Yəni, vətəndaşlığım belə bu səviyyədədir. Niyə də deyirsiniz, axı, mən elə sevirəm, mən belə
canını da verməyə hazıram. Deyirəm ki, canını vermək lazım gələndə hamımız ölüb canımızı da verəcəyik. Amma indi sənin edəcəyin şey yaxşı yaxşı oxumaq, təhsil almaq, biliklər almaq ki, dünya, qlobalaşan dünyada beyinlərin yaxşı gedir artıq. Silahların da beyinlərin yaxşı gedir. Beyinlərin yaxşını getdiyi bir dövrdə bizim daha çox beyinlər yetişməlidir, yaxşı beyinlər yetişməlidir. Təhsilli, savadlı, dünyanı yaxşı bilər. Amma sən yaxşı oxumursansa, sən axı Azərbaycana çox fayda gətirə bilməyəcəksən, xalqımıza, dövlətimizə, vətənimizə çox faydalı ola bilməyəcəksən. Ona görə təhsil çox mühümdür. Siz elə bir yaş dövründəsiniz ki, bizim yaşımıza gələndə deyəcəksiniz ki, keşkələriniz də çox olacaq. Çünki yaşınız artacaq. Məsələn, mənim burada bir çoxlarınız kimi həyatda şansım olmayıb. Mən həyatım boyu birinci kursa daxil olanına həm olmuşam, həm işləmişəm. Valideynlərim rayonda yaşayıb, kirayədə qalıb, yeməyimizdə işləmişik, işimizi də özümüz görmüşük. Ağır dövrlər idi, çətin dövrlər idi, iqtisadi dövrlər. Amma bugün bir çoxunuzun ailənizə çox minnətdar olun ki, elə çoxlarınızın arasında elə gənclər var ki, heç onlar ailələri qoymur ki, gedib çalışsın. Deyir ki, mən çalışaram, biraz az yiyərəm, biraz hər şeydə bir qənaətə keçərəm. Amma valla, səni göndərirəm, get, yaxşı oxu. Bunun haqqını vermək lazımdır. Bu ki, mənim valideynim mənim cümlü qədər fədakarlıq edirsə, edə bilirsə, mən demək bunun haqqını verməliyəm. Daha çox gün ərzində çalışmalıyam, oxumalıyam, üzərində işləməliyəm, öyrənməliyəm. Bu çox önəmlidir uşaqlar, bu şansınızı qaçırmayın. Mən hər zaman gənclərə deyirəm. Deyirəm, nə qədər sizə yaradanın böyük bir şans verdiyini, yəni həyatda nə qədər böyük bir şansa malik olduğunuzu bilmək istəyirsinizsə, girin internetin arxasına, baxın, dünyada gənclərin sayı nə qədərdir, sonra baxın, o gənclərin neçə faizi, dünyada neçə faizi ali təhsil almaq imkanlarına malikdir. Və siz o rəqəmləri görmüqdə ki, dünyadakı gənclərin çox az faiz əsilində sayılaraq sizi kimi ali təhsil almaq imkanlarına sahibdir. Siz deyəcəksiniz ki, biz dünyanın əslində ən şanslı insanlarından biriyik ki, biz bu şansa, bu haqlara, bu imkanlara sahib olmuşuq. Ona görə mən hər zaman gənclərə deyirəm, mənim düşüncəmə görə, mən özümdə, mənim 43 yaşım var uşaqlar. Mən hələ də televizyaları qapatmışam. Qapadın özünüz üçün televizyonu. Sizin boş-boş dizilər, şov, nə lazımsız o proqramlar, bunlara zaman itirmə vaxtınız yoxdur. Bunlar bilirsiniz, itirilmiş zamandır. Dünyada ən dəyərli şey yaşınız biraz artanda görəcəksiniz, zamandır. Zaman insanın həyatında çox dəyərlidir. Çünki onu necə istifadə etmək sizin bütün gələcəyinizi müəyyən edəcək. İndi düşünün. Mən hər zaman gənclərə deyirəm, özəlliklə gənc qızlarımızı da mən burada gördüyüm zaman. Bax, bir gün televiziyanın qarşısında, televiziyada vacib verilişlərə baxın mı? Bax, yaxşı siyasi müzakirələr var, elmi bir proqram var, dili alacaqsınız, elm alacaqsınız, digəri xəbər həyatı, ölkədə xəbər həyatı. Bunlar məlum. Amma bunlardan kənar özünüzə qadağa biləməlisiniz. Çünki bir saat orada itirdiyiniz zamanı alın əlinizə, ya bir şey öyrənmədə də olabilir bir şeylər öyrənə ya bir dildə, bir xarici dil öyrənmək üçün, baxın ki, o bir saatda neçə söz öyrənə bilərsiniz, nə qədər mətin üzərində işləyə bilərsiniz ki, bu da sizin inkişafınıza səbəb ola bilər. Buna görə zamanı doğru istifadə etmək. Bəzən mənə deyirlər ki, Qəhrə xanım, bu qədər işi necə çatdırırsınız? Deyirəm, mən bəlkə də çox gənc yaşlarımda universiteti qazanmışdım, 16 yaşı doğumluyum. Sonra başlayıb okuyub işləyirdim, evdəki işlərini də özüm görmək məcburiyyəti gəlir, arxamdan rayondaydı. Zamanı doğru istifadə etməyi öyrəndim, bölməyi öyrəndim. Bu günlərdə mənim kitabçam var, hər gün yox, bütün ay var orada. Nələr olacaq, nələr tədbirlər, nələr olmalı bunun. Hər gün olaraq nələrsə əlavə olunur. Yenə baxıram ki, hər axşam işlərin hamısını çatdırdım mı, həçəkdir, görürəm, yenə nəsə ona görə zamanı doğru istifadə etmək, yaxşı öyrənmək,
bu günlər əlimizdə bu qədər, məsələn, biz kitabxanalara gedirdik, film çəkirdik, kitablar tapmalıdır. Bir kral kitabında bilgi tapa bilirsiniz, öyrənə bilirsiniz. Ona görə yaxşı təhsil, yaxşı təhsil, yaxşı təhsil. Uşaqlar, əziz gənclər, bilin, bir insanın özünü də xilas eləməsi. 21-ci yüzyıldə toplumu da xilas eləməkdir. Tək yolu yaxşı təhsildən keçir, öyrənməkdən və ya ali təhsil almırsansa bir peşəni yaxşı öyrənməkdən. Yəni, ali təhsil almama gedir, bir peşənin haqqı ilə öyrənir və o sahədə davam edir. Ona görə də bəzən gənclər iş tapmaqda, məsələn, mövzusu gələcəkdə iş rəqabətimiz daha da ağırlaşacaq. Amma bu rəqabət üçün gərək daha da gücüm olasınız. Mən həmişə bunu açıq bilirəm. O vaxt bir neçə il bundan öncə biz bilirsiniz ki, millət vəkillərinə köməkçi verdilər. Onlar dövlət qulluqçusu statusuyla köməkçilər icazəsi verildi ki, hər millət vəkilinin bir köməkçisi olsun. Ona kömək eləməlidir, tuturlar, çünki gəlir səfərlərdəsiniz. Vətəndaşlıq olmayanda gəlir, ona cavab vermək və s. əlaqələrin gücləndirmək üçün. O zamanlarda mənə nə qədər insanlar zəng edərdi. Çox yaxın dostlar zəng edərdi. Biri dedi, nə olar, mənim oğlumu götür, biri dedi, qardaşım oğlumu götür, biri dedi, bacım oğlumu götür və s. və s. Dedim ki, mən sizin hamınızı çox istəyirəm. Amma mən köməkçi götürdüyüm adam o köməkçi olma, o işi götürəcək. Şərtlərə sahib olmalıdır. Əgər olmayacaqsa, o demək ki, mən onun işini görməliyəm. Yəni, onun üzərinə düşən vəzifələr o yerinə yetirməsə, mən onun işini görməliyəm. Amma mənim bir imkanlarım yoxdur. Mən onsuz da çox işim var. Ona görə, əgər bu kateqoriyalara, bu şərtlərə uyğundursa, götürək. Mən köməkçi götürdüyüm qızın nə arxasını tanıyam, nə topuzdan deyil bölgə olaraq, nə arxasını tanıyam, nə arxasını tanıyam, amma bu adam bu işin şərtlərinə cavab verirdi, gəldi, heç kəsin xaişi, minnətli və s. olmadan öz iş yerində tapabildi. Niyə? Çünki mənə lazım edir ki, işin yanında xarici dilləri İngiliscədə, Rusçədə, bəzi dillərdə bu adam məktublara cavab verə bilsin. Çünki çox məktublar gəlir xaricdən, onlara da cavablandırmalısınız. Mən deyirəm, mən özüm bir səsini cavablandıramam, bir səsini təqib eləmək lazımdır, yarışmalar getməlidir. Bir sıra məsələlər. Buna görə bunları sizə deyirəm ki, dərsinizlə bərabər xarici dilləri öyrənmək. Yəni, xarici dilləri öyrənmək çox önəmlidir. İnsan üçün dünyada ən dəyərli şey öz ana dilidir. Öz ana dilini bilməyən zaten insanı mən təsəvvür verirəmək istəndər ki, insan öz ana dilini bilməsin. Amma öz ana dilini mükəmməl hamınız bilirsiniz. İndi inkişafınız üçün xarici dilləri də nə qədər mümkündürsə ilə universitet illərində iş həyatına atılmağa hazır olmaq üçün öyrənməyə çox ehtiyac var. Üçüncü bir məsələ, biraz öncə dedim, təhsil, yaxşı təhsil, imkanlarını genişləndirmək. Üçüncü, əziz gənclər, bizim hamımızın bir vətəndaşlıq vəzifəsi var. Biz vətəndaşlıq deyil, həkim olsaq da, müəllim olsaq da, yəni müəllim yaxşı müəllim deyiləməlidir, həkim yaxşı həkim deyiləməlidir, millət vəkili yaxşı millət vəkili olmalıdır. Bu bir, belə deyək ki, peşə vəzifələri ilə bərabər bizim bir ziyalılıq və vətəndaşlıq vəzifələrimiz də var. Siz gənclərsiniz, gənc nəsillərsiniz. Bilirsiniz, bir araşdırma aparıblar. Mən Türkiyədən gəlirəm, Türkiyədə də bunu söyləmişəm. Bu günləri bizim həyatımızın bir vaz keçilməzidir. Həyatımız onsuz mümkün deyil. O həyatımız elə daxil olur. Virtual məkandır. Sosial media, sosial şəbəkələr. Bu hamımızın həyatımızda 21-ci əsrdə dünya insanının həyatının bir reallığı, gerçəyidir. Qəbul eləsən də, eləməsən də bu bir gerçəkdir. Və bu gerçəkdən nə cür istifadə etməkdir əsas məsələ? Məsələn, biz Litvada bir konfransa dəvət eləmişdilər. Artıq dünyada sosial media, sosial şəbəkələr və gənclər mövzusunda, virtual məkan və gənclik. Bu mövzuda beynəlxalq çox tədbirlər, seminarlar keçirilir ki, gənclər daha çox bu məkanda daha faydalı
belə deyək, öz həyatları üçün faydalı ola bilsinlər və ya bu məkandakı bir sıra problemlər bunu müzakirə mövzusu olur. Bir araşdırma var. Demək ki, bu araşdırmada mövzum olur ki, bir məsələləri bilmək üçün araşdırmalısınız. Çünki araşdırma olmadan fikir söyləmək, araşdırma olmadan o problemin həllinə gitmək mümkün deyil. Çünki niyə? Siz nəticələrlə mübarizə apara bilməzsiniz. Nəticələri dəyişmək üçün səbəblərin üzərində bilməlisiniz. Səbəbləri tapmaq üçün isə araşdırmalısınız. Araşdırıblar ki, müxtəlif xalqların, gənclərin sosial mediada, sosial şəbəkələrdə daha çox nə ilə məşğul? Yəni, nədir daha çox bu gənclərin marağında? Demək ki, bir neçə rəqəmi siz bir neçə məlumatı verir. İngilizlər daha çox xəbər var. Xəbər. İngilizlər, fransızlar bilgi var. Bir şey öyrənmək, onun müxtəlif mövzularda bilgi qaynağı kimi. Türkiyə, biz bizim gənclərimiz daha çox rezilmişdir, eylənmək. Eylənirlər. Baxın, biz deyirik ki, yaxşı vətəndaş olmanın üstündə. Biz hamımız evimizdə, məsələn, Qarabağ məsələsi bizim ən ağırlı məsələmizdir. İşğal altında olan ərazilərimiz bizim ən ağırlı məsələmizdir. Və mən inanıram ki, sizin hamınızın ürəyiniz yanır, ürəyiniz vətəninizlə döyünür. İstəyirsiniz ki, torpaqlarınız işğaldan azad olunsun. Bu istiqamətdə ikili standartlara, yalanlara, erməni diasporu, lobisi, arxasında duran bəzi güclərin eşidirsiniz ki, biz də məkanında oturursunuz, telefonunuzu açırsınız, oxuyursunuz bir xəbəri, ki, biz də dinləyirsiniz müzakirələri ki, məsələn, bu yaxınlarda bir qrup Fransadan özündə rəsmi statuslu şəxslər getdi Azərbaycanın işğal altında olan ərazilərini. Yəni, bu nə idi? Bu, beynəlxalq bir sıra normaların pozulması Azərbaycanın dövlət sərhədlərinin pozulması idi. Yəni, bu bir ciddi dünyada qəbulunan ciddi bir məsələ, ciddi bir problem. Siz də bunu dinlədiniz, dediniz ürəyinizdə, evinizdə, dediniz ki, nə haqsızdılar, nə ədalətsizdilər, doğru eləndiklər, yanlış ediblər və s. Sizin səsinizi fransızlar işitdi mi? Duydu mu? Və ya sizin ona ayırdığınız evinizdəki hirsləndiniz bir 15-20 dəqiqə başladınız, bunu demək ki, bax, belə eləyirlər, elə eləyirlər, 20 dəqiqə keçdi, düzdür. O 20 dəqiqədə onların bu məsələ ilə bağlı xəbərdar oldu ki, 20 dəqiqə yox. Amma nə eləyə bilərdiniz? 5-ci dəqiqə, 20 dəqiqə yox. 5-ci dəqiqə, bir gün o millət vəkillərinin arıb bax, o belə deyək, gedən millət vəkili istəyirdi. Mən bu hadisəni deyirəm, oraya deyirsiniz ki, bəzən millət vəkili də gedir, bələdiyə gedir, bələdiyə rəsmələri gedir. Bəzən hansısa alim gedir, yazar, jurnalist və s. qanunsuzluqda, bu bizim üçün ciddi məsələdir ki, bu sayı artmasın. Bununla bağlı məsələn, Avropa Şurasında ən son müzakirə edilən məsələdə bizim əleyhinə oldu ki, dövlətin icazəsi olmadan bu zonalara, dövlətin icazəsi olmadan bu zonalara beynəlxalq təşkilatların təmsilçilərinin belə getməsi doğru deyil ki, dövlətin icazəsi əsasında olmalıdır, razılığı əsasında olmalıdır. Çünki bu zonalarda bir qondarma rejimlər, bu qondarma rejimlərin tək dərdi az-az da olsa etiraf olunmaq, az-az da olsa qəbul olunmaq, az-az da olsa tanınmaq və bu da buna bir addım, bir vəsilə ola bilər, narahatlığını daşıyır. Və bunu daşımaqda da keçmişdən bugünə gələn bir problemlər var bu yüzdən. Siz deyə bilər, deyərdiniz, iki dərdir, bir axtarın axtarın yazın. Görün Twitter-də bu adamın, Twitter-də axtara bu adamın hesab nömrəsi bu, Twitter-də, sosial mediyada bu. Mən oturub yazıram, içinizdə insanlar var, deyirsiniz ki, axıb, məsələn, mən siyasi bilimlər oxuyuram, politologiyada oxuyuram, beynəlxalq hüquqda oxuyuram. Mən oxuyuram ki, siz Fransa olaraq bir sıra Avropa konvensiyaları, Avropa Şurasının temsilçisi, ölkəni, hamısını siz də qəbul edirsiniz. Beynəlxalq sizin Fransanın ərazi bütövlüyünü kimsə bu şəkildə pozarsa, sizin fikriniz necə var, yanaşmanız necə var? Mən bir tələbəyəm, siyasi elmlərdə oxuyuram və ya bir Azərbaycanın bir gəncəm. Bilmək istəyirəm ki, siz gəlibsiniz, bizim dövlətin sərhədlərini pozursunuz. Biz Fransa sərhədlərini sizə
dediyimiz gibi dövlətin icazəsi olmadan onun belə bir bölgəsi olsun etsəydik. Sizin yanaşma tərziniz necə olardı? Biz sizin sualınız çox mədəni şəkildə və ya siz filan sənədlərə, beynəlxalq sənədlərə, Azərbaycanın filan qanunlarına, filan məsələlərə onların hamısının da linkini ataraq bunları oxuyun nə qədər böyük bir, ciddi bir belə deyək, qanun pozuntusuna yol verdiyinizin tərkində olmalı istəyirik. Müxtəlif bu sahədə mövzu var, tək bu deyil. Məsələn, işğal altında dağıdılmış abidələrimiz olur. Bu abidələrin rəsimlərini götürüb də, məsələn, müxtəlif beynəlxalq təşkilatlar var, bu sahədə müxtəlif qurumlar var, müxtəlif ölkələrin təmsilçiləri var, media qurumlar var, insanlar var. Bunlara biz bu rəsimləri göndərib başına, mən qəmrəxan filan dili bilmirəm. Bilmirsəm, müəllimim var. Müəllimim də o dil bilən yoxdur. Google Translator deyə bir şey var. Ən pis ehtimal halda %100 doğru tərcümədir, yoxdur. %95 də deyil, o ən azı bir %90-lara çatan bir dəstək var, bir yardım var. Siz də başa düşəcəklər ki, Azərbaycandansınız, o dili daşıyıcısı deyilsiniz. Yəni, bir xəta olsa da bunları kiçik xətalar belə deyil, normal da görədirlərdən. Bunu 2 dəqiqədə Azərbaycan dilində yazırsınız, Google Translator'da o cümlənin, o kəlmənin, iki kəlmənizi tərcüm edirlər, deyirlər. Baxın, dəyərli gənclərimiz, hamınız burada sosial medyanı istifadə edirsiniz. Bilirəm, sosial medyanı istifadə edəmiyəniz yoxdur. Ya Facebook, Twitter, Instagram və s. Hər şeyi qoydur yazmağa. Azərbaycan prezidenti Twitter'də var. Xarici İşlər Nazirliyi xarici dillərdə, ingilis dilində və s. Belə məsələlər olanda ümumiyyətlə xaricdən həmişə Twitter'də məsələn yazırlar. Və ya müxtəlif qurumlarımız var, olan qədər, məsələn, Xarici İşlər Nazirliyi deyilir, onlar xarici siyasətdə Twitter üzərindən aktiv şəkildə paylaşımlarını edirlər və s. Digər qurumlarımız da var. Məsələn, neçə məkanız bunları izləyirsiniz? Neçə məkan Twitter'ı izləyir? Qəhrəxan, mən izləyirəm, ən azı hücum retweet eləməyə çatır bir saniyə. İzləyirəm, vacib bir məsələ olanda, biz bunu daha çox duyurmaq üçün səsinizi. Mən də götürürəm, bir saniyə ona əl vururam, retweet olur. O deməkdir, artıq sizin də onların yazdığı, sizin səhifənizdən də nə qədər insana çata bilərsə, çatır. Və ya onların yazdıqlarını zaten hazır yazıdır. Ki, onunla bağlı nəsə bir ciddi məqamlar varsa götürürəm, o adamların, o qurumların hesabını tanıyıram, Xarici İşlər Nazirinin yazdığını götürürəm, Twitter üzərindən onlara göndərirəm ki, sizin bilginiz olsun. Mən də vətəndaş olaraq bu məsələlərdə aktiv edirəm. Baxın, əziz gənclərimiz, bu bir nə verir? Sizin özünüzün davamlı proseslərdən xəbərdar özəlliklə o sahələri oxuyan insanlar gərək davamlı bu proseslərdə gənclər xəbərdar olsun. Yəni, siz izlədikcə, o məlumatları gördükcə, siz xəbərdar olacaqsınız daha dərinə. Paylaşanda bir oxumalısınız, gözünüzə dəydik. İndi oxuyursunuz, artıq bilgi kimi aldınız. Üç, yardım elədiniz dövlətə. Bu mövzunun daha da geniş şəkildə duyulmasından. Dörd, sizin göndərdiyiniz məktub 100 adamın 5-cə dənə, ən azı 5-i sizə cavab yazacaq. 95 yox, amma 5-i sizə bir şey yazacaq. Sizin artıq rəsmin, yəni beynəlxalq səviyyədə olan mövzularla, Azərbaycanın beynəlxalq aləmlə bağlı mövzularınızda bir fəaliyyət, kiçik fəaliyyət imkanlarınız yaranır. O yüzden bu mövzularda çox fəal olmanız gərəkdir. Niyə bilirsiniz mən? Və biz nə deyirik? Deyirik ki, əsgərlərimiz öncə cəhətimizi qorunur, düzdür. Bu günlər nə qədər gəncimiz var sərhəd xidmətində, müdafiə nazirində, öncə cəhətimizdə, sərhədlərdə. Sizin yaşlarınızda bu deyil. Bunlar öz canı ilə vətənini qorunurlar. Amma bizim sərhədlərimiz indi bu 21-ci əsrdə. Sərhədlər burada sərhədlərin çox üstünə çıxmış mövzudur. Təhlükəsizlik də onun çox üstünə çıxmış mövzudur. Bu günləri təhlükəsizliklə bağlı ən ciddi məsələlər bu bir farkındadır. Ən böyük təhdidlər qurudan da bəzən, məsələn, müharibə gibi zor bir bölgəsindəyik.
Amma bəzi ölkələr üçün onların bizi qədər ağır şərtləri yoxdur. Amma bu günləri informasiya təhlükəsizliyi onların ən vacib mövzularından birinə çevirir. Bu məsələdə siz aktiv olmalısınız. Siz virtual əsgərləri, bizim bu günləri ölkəmizin açıqcası virtual əsgərləri hər gün sosial mediada yarım saat zamanını sərf edən bir gəncimizin sadəcə onun 10 dəqiqəsidir. Yəni 20 dəqiqəsini istifadə etmirik. Amma bir 10-ca dəqiqəsini Azərbaycan ilə bağlı məsələlər, ya təbliğat, ya informasiya müharibəsində ağlı, məsələn, forumlar var. Görürsünüz o forumlarda, Delikan müəllim gedir, sizə belə baxırsınız, qəribə gəlir, amma məsələn, bizim buradakı söhbətimizi biz izləyirik. O forumları dünyanın müxtəlif yerlərində insanlar izləyir. Forumlara daxil olan insanlar, daha çox təhsilli, savadlı insanlar, yəni xaricilər. O forumlarda biz zəif qalanlar, zəif görünənlər. O digər tərəf daha güclü olanlar, bu bizə çox böyük zərər verir. Niyə? Çünki o insanların bəziləri düzdür, savadlıdır, təhsillidir. Amma bu bölgəli deyilmir. Yəni, hamı da bilmək məcburiyyətindədir, deyil. Məsələn, siz də Afrika tarixini yaxşı bəlkə bilmirsiniz. Afrikanın müxtəlif ölkələri arasında gedən proseslər var, problemlər var, ağır problemlər var. Heç siz onları dərindən bilmirsiniz, izləmirsiniz. Kim nə qədər doğrudur, kim nə qədər haqsızdır, bunları da çox araşdırmırsınız. Amma nədən görürsünüz? Oxuyursunuz müzakirələrdə. Yəni, ilkin aldığınız məlumatlar sizdə fikir formalaşdırır və bəzən yanlış bizdə fikir formalaşdıra bilir. Çünki deyə o qaynaq daha güclü gəldiyi üçün biz o mənbədən alırıq. O mənbənin bizə verdiyini bəzən təsir altında qalırıq. Çünki niyə digər mənbəni ala bilmirik ki, oturub analiz edək. Bir mənbə beynimizi daha çox bununla yükümlüdür. Hara belə deyək. Bu da deyəndir forumlarda. Əgər siz o forumlarda fəal olmazsınız o müzakirələrdə gələcəkdə, digər tərəf daha güclü olursa, biz belə deyək də informasiya müharibəsində yetəri qədər gücümüzü daha da artıra bilmək. Çünki informasiya müharibəsi Azərbaycan dilində Facebookda kimləri söz söylemək deyil. Bu deyil informasiya müharibəsi. İnformasiya müharibəsində siz ciddi bununla bir şey nail ola bilməzsiniz. Mən o səhifəmdə yazdım ki, filan kəs haqsızlıqdır bu. Bununla bitəcəksə, mənim qatqım ola bilməz. Mənim qatqım bu səsi daha çox xaricilərə duyura bilmə mexanizmlərində tapmaq. O forumlarda daha çox müzakirədə mən də fikir olaraq bir şey söyləməm gərəkdir ki, o qarşıdakı olmayan ikisini də görüb, artıq biraz daha doğru bir fikir formalaşa bilsin, analiz edə bilsin. Bir tərəfin baskın məlumatları altında yanlış düşüncələrə girə bilməsin. Bunu da kim eləyəcək? Bunu niyə sizinlə daha çox eləyirəm? Bunu mən verişli təhsilli gənclər, yəni savadlı gənclər eləyə biləcək. Özəlliklə bu ixtisasları oxuyanlar, yəni sizin indi belə yaxşı müəllimləriniz var ki, bütün gün bu mövzuların içərisindədirlər. Ondan öyrənmək ki, necə eləyə bilərik, daha nələri eləyə bilərik. Buna çox ehtiyacımız var uşaqlar. Bizim bu günləri ən çox ehtiyacımız olan şey virtual, bilgili, savadlı əsgərlərə ehtiyacımız var. Könüllü, bilgili, savadlı gənclərə ehtiyacımız var. Ona görə bu bir misiya. Yəni bugünə gəl kimsə deyirsə ki, mən Qarabağ üçün nə eləyə bilərəm? İşğal altında olan torpaqlarım üçün nə eləyə bilərəm? Birincisi, yaxşı oxumalısan. İkincisi də bu mövzularda fəal olsan, sən elə işğal olunmuş torpaqlarımızın azad edilməsi uğrunda öz misiyanın, üzərinə düşən misiyanı yerinə yetirirsən deməkdir. Yoxsa otur, ay özüm az kəs, nə bilin, bununla nə olmur? Çalışmaq, daha çox çalışmaq. Ona görə sizin fəal olmanız gərəkdir. Oturaq öz aramızda, danışaq, bilək, deyək, söhbət eləyək, orada əylənək, burada o verilişlər, nə bilin, kim kimə nə dedi, kim kimə dalaşdı, kim kimi aldı, kim kimi boşandı, kim kimi nə inadı. Bunlar ümumiyyətlə, mən hesab edirəm ki, mən ümumiyyətlə televiziyalardakı vəziyyətdən, narazı adamlardan, bunu da açıq şəkildə söyləyən adama mənlə küsürlər, inciyirlər, bəzilər hətta daha da ciddi inciyirlər. Amma mən həmişə deyirəm ki, televiziya məkanında ciddi dəyişikliklərə ehtiyac var. Çünki niyə?
biz indi gənclərimizi savadlı təhsili deyirik, təhsil altında olmayan, amma bir xeyli böyüyən kiçik yaşlı uşaqlarımız var, valideynləri və ki, doğru nəzarət edə bilmir, biz bu gəncliyimizi düşünməliyik. O yüzden de sizden de xahişimiz oxumaq, öyrənmək, bir de bu imkanlardan istifadə edin. Yani bak, müxtəlif yaranır, qurumlar yaranır, məsələn, fikir, düşüncə qurumlar yaranır, müxtəlif təhsil mərkəzləri və s. Bunlarla sıx ünsiyyətli olun, öyrənməyə uşaqlar. Yani sosial medyada da zaman keçəndə düşünün, 20 dəqiqədə mənim nəyin hədir? Mənə deyirlər sosial medyada, deyirəm, Facebook-un köməkçim işləyir. Deyir ki, niyə deyirəm, məlumatı paylaşırlar, linkdir. Mən ona niyə o qədər zaman xərcləyirəm və neynirsən, oxuyuram. Məsələn, daha çox oxuyuram, açıram səhifəmi, məsələn, çox hörmət elədiyim fikirlərinə baxdığım, nə deyə bilər bu mövzuda, insanları da izləyirəm səhifəmdə. Daha çox onları açanda baxıram, bunlar nəyi paylaşır, məsələn, maraqlı bir şey yazıbsa oxuyum, görüm nə var içərisində, niyə? O mənim bilgimi artırır. Mən bu yaşımda o demək, deyək ki, millət vəkilisən, oxuyubsan, heç universitet, müdafiə edibsən, artıq hər şey bitdi, yox. Biz ömrümüzün sonuna qədər öyrənəcəyik, gecə gündüz, yenə də bu dünyada yetəri qədər bilgi almadan gedəcək. Çünki bilgi çox böyük bir qaynaqdır. Ona görə o sosial media gəldi zamanı da daha çox baxın o adamlar ki, bu sizin sahələrinizdə vacib belə deyək bir fikir söyləyə bilər, düşüncə söyləyə bilər. Görəm, nə deyir, onun fikri nə deyir, daha çox dedim, insan fikirləri alır və o analiz qabiliyyətini nə formalaşdırır? Daha çox məlumatınız olmalıdır, bilginiz olmalıdır ki, analiz gücünüzdə çox olsun. Siz əgər bilgini oxumursunuzsa, otur özünüzü düşün ki, mən bunu analiz edirəm, edə bilməzsən, gərək müxtəlif qaynaqlardan çoxlu məlumatları o mövzuda alasan ki, analizləri də doğru edə bilərsən. Ona görə də mən çox şad oldum sizlə görüşməyə və biz buraya gələndə də fikirləşdik ki, nə hədiyə gətirəm. Mən hər zaman düşünürəm ki, bizim cəmiyyətimizin bir sıxıntısı yarandı. Gandinin bir sözü vardı. Əslində, bu fəlsəfə olaraq qədim sözü idi. Sadəcə siyasi terminologiya, yəni siyasi proseslərə Gandhi və Nehru gəldi, Hindi inqilabında. Əslində, duyğu və düşüncənin nə qədər dəyişməsinin, hər şey dəyişə biləcəyinin önündə olduğunu dedi ki, duyğularınıza diqqət edin, düşüncələrinizə çevrilə bilər. Düşüncələrinizə diqqət edin xarakterinizə, o da qədərinizə çevrilə bilər. Yəni, bizim duyğu və düşüncəmiz nədirsə, əslində, taleyimiz də odur, qədərimiz də odur. Ona görə də biz kitab mövzusunda biraz duyğu və düşüncələrimizdə ciddi problemlər yarandığı üçün mən hesab edirəm, bu kitab oxumağa meyilliliyin zəifləməsi də oldu. Kitabı dəyər olaraq biraz gözümüzdə zəiflətdik. Bizim dönəmimizdə, Elxan müəllim də o nəsil mühəndəsində, Almaz xanım, məsələn, biz məktəbdə bir-birimizə bayramlarda hədiyyə verəndə kitab olardı. Yəni, kitabın hədiyyə olaraq dəyəri böyüldü. İndi hər şey hədiyyə olaraq dəyəri böyüldü də, kitab verəndə bəzən üzünə baxırlar ki, yəni kitaba bəzən qiymətli hədiyyə kimi baxmamağa başladı. Amma əslində dünyada ən qiymətli hədiyyə kitabdır deyə düşünürəm. Çünki mənim atam hər zaman, mən balacaydım, mən iki müəllimim qızıyordum. Mənə dedi ki, qızım, inkişaf etmək istəyirsəm sən ən yaxın dostum bilirsən kim olmalı. Dedi ki, dedi kitab. Kitab sənə kömək edən, inkişaf elətdirən, səni heç vaxt yolda qoymayan, sənə xəyanət eləməyən, hər zaman sadəcə sənə yaxşılıq eləyəcək tək dostdur. 43 ildən sonra soruşdanız ki, bu gün Qəndəxan gerçəkdən sizin ən yaxın dostunuz kim olub deyəcək kitab. Çünki oxumaq mənə hər zaman, oxumaq kitaba meyillik çox həyatıma ciddi şəkildə öz müsbət təsirini göstərir. Ona görə də həm kitabı qiymətli bir dəyər kimi daha çox gündəmə tutmaq üçün biz getdiyimiz hər yerdə kitab edilmiş. Bu günlərdə Arzu xanım biz buraya sizin üçün kitablar hədiyə gətirdik ki, belə bir görüşdə ən gözəl hədiyə nə ola bilər? Dedim ki, hər bir gəncimizə bir kitab və bir kitabça hər gününüzü yaza bilməniz üçün.
yəni xatirəniz yox, bayaq dedim də, zamanı doğru istifadə eləmək. Sabah mən 24 saatımı deyilməyəcəm. Böyüsü gün, hər günü yazaraq, ona görə biz sizə kitab və bu hədiyəni eləmək istədik ki, o zaman bizi xatırlatsın ki, o kitabca sizi uşaqlar, gənclər zaman çox dəyərlidir, çox önəmli bir anlayışdır. Ona görə mən sizə uğurlar arzuluyuram və istəyirəm ki, sizin ideallarınız kiçik olmasın, xəyallarınız kiçik olmasın. O bilirsiniz, gəlbik onun sözü var, mən çox sevirəm bu sözü. Deyir ki, kiçik işlərlə ulaşmaq insanı kiçikdir. Böyük xəyallarla, böyük işlərlə, böyük dəyərlərlə insan məşğul olunca özü də böyükdür. Ona görə də siz həmişə xəyallarınızı böyük tutun. Və mən bunu bacararam, inamı ilə də onun arxasınca gedim. Yəni, mən 20 yaşında, 20 yaşlarda bir gəncim, sənin xəyalın nədir dediyimdə? Xəyalım odur ki, Yusuf tarımı verirkər, sonra bir yerdə də iş qatdım, elə işliyim, işimi var. Əgər belə bir xəyalı olacaqsa, onda çox çəkdim. Sizin indi xəyallarınız böyük olmalıdır ki, mən bu sahədə, öz sahəmdə, hansı sahədə tərqiləməz? Mən bir gemini yeriyəcəm, mən bir sözümü deyəcəm. Bunun üçün də, yəni xəyallarınızı da o gücü özünüzdə hiss edin. Biz start vəziyyətində, bəlkə də bir çoxumuzla mübahisədə daha da yaxşı vəziyyətdə bəlkə çoxmamışıq sizin aramızda, bizdən, bizim yaşımızda olandan, bugün sizin aramızda, şəxsən mən üzərim deyim, məndən daha savaqlı, daha dünya görüşlü, daha bilgili mən sizin yaşında, yaşınızdakı dönəmdən aranızda bəlkə bir çox gənclər də var. Hətta özünüzə güvəniniz çox olsun, xəyallarınız böyük olsun, özgüvəniniz olsun və zəhmət. Zəhmət, zəhmət, zəhmət. Mən hər zaman deyirəm, o istedada yazıq ki, zəhmətlə civarlanır. Çünki o istedad da mənk olur, deyir, insanın yaxşı yaddaşı var, yaxşı düşüncəsi var, amma zəhmət çəkib oxumaq istəmir, öyrənmək istəmir, öz üzərində işləmək istəmir. O istedad da, belə deyir, ayrıb ki, sizə böyük yaradan bir hədiyə verir, siz də deyirsiniz ki, yox, mən bunu istəmirəm, mən bundan elə istifadə eləmək istəmirəm. Amma bunu hər kəsə vermir axı, məsələn, güclü hafizə, düşünmək, vizyon, bu hamıya eyni dərəcədə verilən bir şeylər deyil. Kimlərə güclü verilirsə, bunun fərqində də olmalıdır. Ona görə, əziz gəncləriniz, oxuyun. Mənə desələr ki, bu günləri üç kəlməni deyin, siz üç kəlmə nə deyərsiniz? Mən o üç kəlmənin üçünü doğurmam. Çünki dünyanı gedib görürəm, artıq, baxın, artıq dövlətlər elə bir vəziyyətə gəlmişik. Dövlətin nə qədər qədim tarixə malik olması dövlətin gücü deməkdir. Əgər biri olsaydı, Misir ən güclü, Hindistan, məsələn, ən güclü. Ərazi ən güclü olmaq demək deyil. Rusiyanın ərazisi Avropa boyadır. Baxın, nə qədər bölgələri ilə və s. deyil mi? Və Rusiyanın içində görünür qədər ölkəsidir içərisi. Amma bir də Yaponiya. Torpaqlarının %80-i uşaq var. Kənd təsadüfatına belə Yaponiyanın yaradı. Yaponiyanın necə təsəvvür edirsiniz, bilirsiniz, fabriklər bir səhrası. Dünyanın o materialların bir çoxu da özlərindən çıxmır. O mənim. İdxal edirlər, o idxalı istehsala çevirib ən yüksək səviyyəli və biz məcburuq, çünki o beyinlər o materialları elə məhsullara çevirirlər ki, hər şeyini, biz onları istifadə etmək məcburiyyətindəyik və bütün gücünü buna, bu nə deməkdir? Bu bir beyin gücü deməkdir. Ordusu yox, gücünü. Böyük ərazisi yox, torpaq gücü, kənd təsərrüfatı. Nədir bu ölkənin ərazisidir? Tam beyin gücüdür. Beyin gücü. İndi dünya beyin gücünə gəlir. Baxın, indi bəzi böyük ölkələr neyinir? Kanadanı götürür. Məsələn, Kanadanın köçmən alma siyasəti bilirsinizmə? Məsələn, siz Kanadada geçsin bir adam, savadı, təhsilidir, aşağıdır belə, çox əngəl var. Bir dənə çox savadı, yaxşı işini bilən geçsin, Kanadanın bunu qəbul eləməkdə sıxıntı yox. Niyə? Beyin alır. Deyir, bu beyindir. Bu məni gücləndirəcək. Yəni, bugün dövlətlər belə güclənmək üçün bir sıra dövlətlər, beyin gücü. Amerikanı ayaqda tutan şey nədir? Gəlin deyin, bax, Amerikanın ayaqda tutan şey beyin gücü. Amerika beyin gücünə aşıq oldu.
uzun illərdir. Beyin gücüm açıq oldu. İnsanlar gəldi, hər millətdən beyin gücü olan insanlar gəldi. Onları həyata keçirməyə dedilər, gəl. Onları həyata keçirməyə imkanları da yaratdılar. O beyin güclərindən bu yerə gəldi. Məsələn, indi siz deyirsiniz, hamınız heyranlıqla doğursunuz. Elon Musk və s. Elon Musk harada doğurmuş? Elon Musk harada. Amma Amerikada gəldi, bütün gücünü, o beyin gücünün yaratdıqları hamısı Amerikada. Buna görə bizə yaxşı beyinlər lazım. Amma o beyinlər özümüzdə qalan beyinlər daha çox, o beyinlər ki, getməsinlər, daha da çox qalsınlar, biraz da fədakarlıq olsunlar. Çünki getmək bəzən, belə deyək, gedə bilib daha rahat həyata sahib ola bilirsiniz, beyniniz, güclü beyinlər. Amma qalıb xidmət edib öz dövlətinizi, vətənimizi daha da inkişaf elətdirmək, bu da bir, bu bir başqa anlamı var. Çünki siz artıq öz vətəninizin, millətinizin tarixində, orada da qazansanız, yəni bir Azərbaycanlı olaraq, məsələn, Füzadə ilə biz qurur duyduq. Mən qurur duydum Füzadə ilə. Niyə? Deyirdim, dünyada bir Azərbaycanlı adınadır. Ən az 20-30 adamdan biri deyəndə ki, Zadənin kökü nədir? Azərbaycanlı. O bizim üçün qururdur. Onun məzarının Azərbaycanda olması da bizim üçün qururdur. Çünki bu böyük bir, nəhəng bir bilim adamıdır. Amma təbii ki, onlarla da qurur duyuruq, kimlər gelir öz xalqını yüksək səviyyədə, dünya çapında da olsa, o xalqını gözəl təmsil edirsə, ona da biz həmişə sağlıq veririk. Amma qalaraq daha çox enerjisini, gücünü, bilgisini, öz ölkəsini, millətini, çünki buna bizim ehtiyacımız var. Biz istəyirik ki, bölgədə, bu regionda, dünyada öz yerimizi tutaq, daha da inkişaf edək. Və bizim çox savadlı gənclərimiz də var. Ona görə mən sizə uğurlar arzulayıram, suallarınızı cavablandıracağım. Ondan sonra da kitablarınızı hədiyə edib gedəcək. Amma mən əminəm ki, biz sizinlə bəlkə də belə tədbir olmayacaq, bir daha çox yaxından görüşməyəcək. Amma mən əminəm, mən sizin hər birinizlə bir ən azı 10 il sonra görüşəcək. Biz sizi dinləmək üçün gələcək bəzilərinizi, bəzilərinizin tədbirlərinizə, bəzilərinizin yüksək məqamda olacaq, onların icraatlarında. Yəni, mən sizi çox fərqli yerlərə gələcək. Yəni, vəzifə olaraq demirəm mən. Yəni, bilgili, elmli, sabahlı, öz işini yaxşı bilən mütləq qarşılaşacağıma inanıram. Sizə uğurlar arzulayıram. Bir daha da universitetinizə də uğurlar arzulayıram. Bir daha da həm Şahin İlxan müəllimə, həm də Almaz xanıma bizə belə imkan yaratdığı üçün təşəkkür edirəm. Sizi yaxından tanıdım. Onu söndürə bilərik. Qəmrə xanıma təşəkkür edirəm. Əslində biz növcü kimi Avropa Şurası Azərbaycan münasibətləri olmaq. Ona hesab edirəm ki, Qəmrə xanım bu gündə nəql etdiyi mövzu daha vacibdir. Avropa Şurası haqqında internetdən oxuya bilərik, Azərbaycanla münasibətlər haqqında, orada internetdə boğulanmaq. Amma bugün Qəmrə xanım sizə dedikləri, həqiqətən biz də hər zaman sizə deyirik ki, oxumaq. Xarici dil öyrənmək daha çox imkan var. Və Qəmrə xanım bugün burada dedikləri, ən azı burada bir 10 mövzulu mühazirə var. Yəni, ayrıca istiqamət kimi götürsək. Ona görə çox mövzunu uzatmadan Qəmrə xanımda başqa bir toplantısı var. Bir neçə suala şərait yaradaq. Qısa suallarınız və Qəmrə xanımda isə qısa şəkildə sağlayın. Qadrı başı vasilə bağlı suallarınız. Bəli, istədiyiniz gibi. Kimə sualı var? Buyurun. Oturun, rahat olun. Qadrı başı vasilə bağlı suallarınız. Mənim sualım o deyil əslində. Sizi biz televizyondan izləyirik və siz çox dəyəndirik bütün çıxışlarınızı. Sizə görə ən maraqlı çıxışınız hansı olmuşdur? Parlament genələrdə. Bilirsiniz, indi mənə də olsa ilk dəfədir kimsə belə sual verir, bunu da etiraf edeyim. Ona görə sizə birdən, qəfildən bu fikri söyləyə bilməyəcəm. Amma bəzi qanun layihələrinin müzakirələrindəki belə deyək də, dəstəyimiz məni daha bu qadın təbii ki, mən parlamentə gələn bir qadın millətvəkiliyəm və mən düşünürəm ki, siz gənclər, sadəcə qızlar deyil, oğlanlar da. Çünki biz o millətin evladıyıq ki, biz 100 il əvvəl qadına seçilmə haqqı vermişik və bunu verənlər bizim aydın dədələrimiz idi. Yəni,
qadınlar o zaman parlamentdə bu qədər də deyildi, çoxluq da deyildi. Amma o ziyalılar bunun fərqində idilər ki, bu belə olmalıdır. Bu Azərbaycan xalqının keçmişindən gələn qadınının bu düşüncəsi, potensialı var və bunu yaxşı istifadə etməliyik. Ona görə o ziyalılar həm öz ailələrində örnək idilər, çünki əksəriyyətinin xanımlarına baxsanız görəcəksiniz ki, məsələn, Cumhuriyyət qurucularının əksəriyyətinin xanımına, o dövrdəki fikir, düşüncə aydınlarının əksəriyyətinin evindəki xanımına baxsanız görəcəksiniz ki, onlar elə həyat yoldaşına bərabər toplumun maarifləndirilməsində, aydınlandırılmasında gecə gündüz çalışıblar. Yəni, bu onların sadəcə gözəl görülsün deyə biz də bir qanun qəbul edək fikri deyildi. Onlar buna inanaraq, qadının missiyasına, roluna inanaraq etmişdilər və bugün də ölkəmizdə bu imkanlar daha da genişlənir. Çünki həm bunu açıq deyək, nur içində yansın, Heydər Əliyevin siyasətində də yəni qadın mövzusu geridə deyildi. Biz indi müsəlman ölkələrinin mən hamısını gəzmişim. Biz bu mövzuda çox fərqli bir yerdə olan ölkəyik, yəni əhalisinin əksəriyyəti müsəlman da olsa, çox fərqli yerlərdəyik və mən bununla qurur duyuram, amma eyni zamanda düşünürəm ki, bu yetərli deyil bizə. Yəni biz daha da çox iş görməliyik, qadınlarımızın gücünü, potensialını daha da çox faydalı, belə deyək, enerjiyə dönüşdürə bilərik. Ona görə də parlamentdə qadın haqlarından bağlı olsun, məişət zorakılığından mübarizə ilə bağlı mövzular olsun. Bu mövzularda yolumuz, mən hər zaman fəallığım yəni olub burada, çünki öncülüyü etmək üçün gərək qadınlar daha da fəal olaraq rol oynamalıydılar və biz daha çox danışmışıq bu mövzularda. Amma məsələn, mənim ən son dönəmlərdə inşallah ki, bu qanun işləyər, inşallah və mən sizdən də xahiş edirəm, əlinizdən gələni edin vətəndaş olaraq, bu ictimai yerlərdə siqaretin, tütün məhsullarının məhdudlaşdırılmasıdır. Bilirsiniz, biraz öncə söylədim uşaqlar, hər şey düşüncədən başlayır. Biri deyir ki, bunun bizə nə zərəri var? Mən deyirəm ki, dünyanın inkişaf eləmiş ölkələri, bunlar hamısı araşdırılıb, bunlar hamısı dünya səhiyyə belə deyək, qurumunda belə deyək, bəlkə cilid-cilid araşdırmalar var ki, qapalı yerlərdə, ictimai yerlərdə tütün məhsullarının çəkilməsinin toplumun sağlamlığı üçün nədir? Məsələn, mən həyatımda siqaret istifadə etmişəm. Amma mən gedirəm, hamı siqaret çəkənlər nə qədər özünə zərər verirsə, mən də onu qədər, yəni ki, çəksə də, çəkməsə də, sənə bu qədər zərər verəcək düşüncəsi doğru deyil. Bu yanaşma doğru deyil. Və bu günləri neçənci yerə gəldi? Bu günləri ürək damar dünyada, Azərbaycanda da eyni rəqəmlər və məsələn siz xərçək xəstəliyinin, xərçək yeriyi, onkoloji xəstəliklərin nə qədər sürətlə artdığını hər gün görə bilirsiniz ətrafınızda, sosial məkanda. Keçən dəfə dostlardan biri yaxşı söz deyib, dedi elə bir xərçək insan yiyir. O qədər sürətlə bu artır ki, ürək damar sistemi xəstəliklərinə baxın. Bunun içərisində bu faktor da var. Mən demirəm, hər şeyin faktordur. Amma bu faktorun da yeri var. Ona görə biz hər zərərli faktoruna mübarizə aparmalıyıq, bir-birinə qarışdırmadan. Bu da zərərlidirsə, bununla da mübarizə aparmalıyıq. Ona görə bu qanunun keçməsinin mən çox çalışırdım, çox müzakirələr. Ona görə burada daha çox hesab edirəm parlamentdə. Əgər beynəlxalq təşkilatlarda söylüyorsunuzsə, təbii ki, Avropa Şurasında müəyyən mövzular ətrafında, Dünya Qadın Samitlərində mən iştirak edirəm, orada Azərbaycanla bağlı, Qarabağ mövzusunda, köçkünlərlə bağlı, bu bizim vəzifəmizdir. Mən onu deyə bilmərəm ki, mən bunu, biz etməliyik bunu. Amma müəyyən sahələr var ki, hesab edirəm ki, onları toplum faydalı görmüyor. Yəni, bəzi mövzular var, onun toplum hamısı faydalı görür. Məsələn, işğal olunmuş torpaqlarımızla bağlı nə danışsa, hamımız deyirik ki, bu olmalıdır, bu önəmlidir, çünki doğrudan bu belədir. Biz bunun hamımız fərqindəyik. Məsələn, Azərbaycanda təhsillə bağlı, məsələn, oxumağın önəmi ilə bağlı əksəriyyət fərqindədir. Yəni, mən deməyim hamı, amma əksəriyyət artıq yaxşı oxumaq, təhsil və s. fərqindədir. Amma elə mövzular var ki, toplumun çox az hissəsi onun fərqindədir. Deyil, bunun nəyə lazımdır? Məsələn, transplantasiya ilə bağlı biz indi
komitədə, səhiyyə komitəsində bu məsələni gətirdik. İndi parlamentdə müəyyən qanunvericilikdə ciddi dəyişikliklər gedəcək. Necə yəni bu nə vacibdir? Bizim hamımız buradan çıxdıq, 2 saatdan sonra orqan köçürülməsinə ehtiyacı olacaq insanlar. Bir qəza oldu, bir hadisə oldu və biz orqan, əgər o orqan, məsələn, qaraciyər tamamilə sıradan çıxıb, böyrəklər artıq sıradan çıxıb və s. Sizə ürəklə bağlı və orqan köçürülməsi lazımdır. Nə edəcəyik biz? Biz deməli o dəqiqə ailədə adam axtaracaq. Qohum əqrabadan, amma hansı orqandan? Sadəcə 2 orqandan. Qalanı da ailə də eləyə bilməsin. Bunun bir qaraciyərdir. Orqan artır. Ona görə kimsə öz əzizinə verə bilər. İkincisi böyrəkdir, küt orqandır. Biri də verə bilər. Amma ki, böyrəkli verə bilər. O adam böyrəcək o dəqiqə, düzdürmü? Bəzi orqanlar var ki, bunu verə bilməzsiniz. Bunu verdiyinizdə həmin adam böyrəcək. Amma nə edirik? Qohum da olsa, ailədən də olsa, sağlam adamı da bir kiçik bir risk altına saldıq. Amma məsələn, bütün dünya artıq qarşı Türkiyədə, qardaş Türkiyədə, məsələn, dünyadan könüllü adamı, heç kəs məcbur elə bilər. O istəmir, istəməsin, Allah canı salmasın. Amma mən istəyirəm ki, mənə bir şey olur, mən dünyadan köçəsi olsam qəbir, mən orqanlarımı insanlara köçürsün. Qoy o torpağın altında çürüyəcəyinə, gedəcək çürüyəcək. Bu bilimsəl bir şeydir, torpağın altında çürüyəcək insan orqanlar bir qısa dövr ərzində. Çürüyəcəyinə bu 7-8 insanı, minimum 4 insan deyirlər, olur deyəndir. 4 insanı mən təkrar həyatda qalmağa güc verə bilərəmsə, niyə orqanlar çürüsün? İndi kimsə deyir, yox, mən belə istəyirəm, o elə istəyə bilər. Amma mən belə istəyirəmsə, mənim istəyimin də mexanizmləri olması ki, mən məsələn vəsiyyət yazmışam. Amma bu vəsiyyəti uygulayacaq mexanizmlərim də olmalıdır. Ona görə bu mövzunu məsələn parlamentdə qaldıranda, çox müzakirə edəndə bəzi insanlar fərqində deyirdi, hətta dini misal gətirməyə başlayırlar ki, dininizə görə və s. Mən də dedim ki, Roma papasından artıq katolik olmağa kimsə qalxışmasın. Çünki Türkiyədə dayanıb buna fətva belə verir. Qonşu İranda belə bunu eləyirlər. Çünki din mərhəməti təbliğ edir, humanizmi təbliğ edir. Əgər mən dünyadan onsuz da ölürəm də, aparacaqlar, orqanlar çürüyəcək. Mən bir insana həyat verə bilərəmsə, nə deyir, dinimizdə də deyir ki, bir insanı xilas etmək, insanlığı xilas etməkdirsə, bəşəriyyəti xilas etmək. Məsələn, bunun fərqində deyildilər. Hətta çox ciddi tənqidlər gəlir. Əşi, siz dinimizə bəzi adamlar yazırdı, nə deyirsiniz, bəzi deyirdi. Əşi, bu təsə çıxıb mənim, məsələn, mən istəmirəm. Biz deyirik, istəmirsən, istəmirsən. Biz sənə demirik ki, sən məcbur buna. Bunun, məsələn, fərqində olmayan mövzular, məsələn, bayaq dedim, siqaretlə, mübarizə ilə bağlı insanlar fərqindədir. Uşağını siqaret almağa göndərir. Bir ana 11 yaşında uşağına pul verir, siqaret almağa göndərir. Fərqində deyil ki, artıq evladına bu verdiyi zərərin fərqində deyil. O birisi satır, qanun deyir 18 yaşından aşağı uşaqlara satmayın. Satır, gəlir 12 yaşında, onun fərqində deyil ki, buna nə qədər zərər vurdu. Cəmiyyətdə toplumun çoxunun fərqində olmadığı mövzular da var. Amma bu bizim üçün vacibdir. Yəni elə mövzular var ki, biz bu bizim hamımız üçün vacibdir. Birincidir. Əsas məsələdir ölkəmiz üçün. Bizim torpaq bütünlüyümüz, ərazi bütünlüyümüz, Qarabağ mövzusu, köçkünlərimiz, Azərbaycan həqiqətləri, onun yanında digər vacib bir mövzu millətin təhsili, oxumaq, inkişaf. Çünki təhsil ana prioritetdir də sütun. 3 sağlamlıq əhalim. Bunların içərisində amma bu mövzulara bəlkə də insanların birbaşa görmədiyi, amma dolayısıyla böyük bir adiyyatı olan, fərqində olmadığımız çox şey var. O düşüncələri dəyişməliyik ki, orada da bu sahədə daha da çox uğurlar qazanam. Ona görə mən o sahələrə daha çox diqqət edərək onları parlamentdə qaldırmaq, bu da var. Bu mövzuya da bir, məsələn, diqqət edək. Məsələn, bu günləri gənclərin arasında Türkiyədə bu statistika var. Bizdə, mən istəyirəm bunu araşdıraq. Antidepresantların istifadəsi artır. Antidepresantların istifadəsinin artmaq nə deməkdir? Depresiyanın artır da. Bu depresiya əleyhinə gəncdir. Məsələn, insanların çoxunun güclü psixoloqların məktəblərdə, qurumlarda, təşkilatlarda psixoloji xidmətin, güclü psixoloji xidmətin
Deyir, buna nə önəm var? Siz deyirsiniz, məsələn, dəyərək ha, mənim nə önəmi var? Məsələn, mənim bir dostum var idi, elə deyirdi ki, danışanda əşiniz, özüm olur, belə əzikli hissəyirəm. Belə xəstə deyiləm ki, mən indi ki, bu universiteti oxumuşam, başa düşürəm ki, bir depresiya başlayıb gedir. Amma adam deyir, mən xəstə deyiləm ki, amma bu onun işinə təsir edir, həyatına təsir edir, fərqində deyil. Axırı bax, bunu razı saldım, həkimə götürdü, yaxşı. Həkim dedi ki, siz bu vəziyyət olardı, mən təcil müalicə edilməlidir, bunun arxası çox ağır proseslərə gəlir. Amma biz o prosesləri zamanında dondura bilərik, yəni xəstəlik halına gəlmədən. Amma insanlar danışanda deyir ki, bunun nə anlamı var, o qədər vacib mövzu var ki, və ən xoşuma gəlməyən sözlə o qədər vacib mövzu var ki, bilmən deyirəm ki, biz deyirik ki, o mövzulardan danışılmasın. Biz deyirik ki, gəlin biraz bu mövzudan da danışaq. Bunların da əslində önəmi var, bunların da təsiri var. Məsələn, gənclər arasında şəhid ailələrinə yanaşma mövzusu, Qarabağ qazilərinə yanaşma mövzusu, bunlara danışmağa çox ehtiyac var. Hamı deyir ki, elə başımızın tacı, cirahı da başımızın tacı olmalıdır hər şey. Bunun üçün düşüncə və duyğu sistemini genişləndirmək. Məsələn, tarixə yanaşmamızı ciddi şəkildə müzakirə etməliyik. Mən parlamentdə qaldırdım, düzdür, mən indi dəstəkləyən adamlar çoxulluq deyil, olmadı. Amma mən bunun davamını hər zaman söylüyürəm və bu fikri də sona qədər müdafiə edəcəm. Çünki niyə hər bir şey bir toplumun öz gerçəkliklərinə görə icraata getməlidir, çalışmalıdır. Məsələn, biz nəticələrə baxırıq, gənclərimizin ən pis nəticə göstərdiyi təhsildə fənlərin başında gələn üç fəndən biri bilirsiniz hansıdır? Nədir sizcə? Bəli, tarix. Azərbaycandır. Bizim öz gənclərimiz bu o deməkdir ki, gəncimiz tarixini oxumur. Nə fərq var, mən həkim mühəndisə, çox olsa bir elementar səviyyədə də olsa, bir kiçik səviyyədə də normal bir tarixini bilməlidir da bu insan. Və mən məsələn, parlamentdə bilin, necə biz riyaziyyəti bütün qruplara daxil edə bilir, Azərbaycan tarixini də daxil edir. Yəni, uşaqları, ən azı təhsilli gənclər məcbur edir, açıqcaz. Yəni, imtihan qorxusundan ən azı, bəlkə bir nəsil getdikdən sonra artıq düşüncə dəyişəcək, heç o məcburiyyətə ehtiyac olmayacaq onlar olur. Amma indi oxumur. Universitetə daxil olan gənclərimizin arasında da durum bursa, demək ki, bunu dəyişmək üçün Azərbaycan tarixini, çünki siz tarixinizi bilmədən bizim indiki dönəmimizdə uşaqlar. Məsələn, özəlliklə bəzi sahələr var. Mən Xəzər Universitetində dərs deyirdim, sonra Ordular Zulu Universitetində. Uşaqların bəziləri deyirdilər ki, siyasi nəzəriyyələrdə, Qəndirəxan, biz tarix dərsinə gəlmişik. Bilin, bala, siz tarixi bilmədən mən sizə heç nə bilmirsiniz. Siyasi nəzəriyyələri əzbərləyəcəksiniz. Çünki bəzi şeylər bir prosesdən keçərək gəlir. Bunun bir doğuşu var. Siz o doğuşu, bu nəzəriyyələrin doğuşu var da, məsələn, liberalizm olsun, bəzarmaq. Siz bu tarixi süreçləri bilmədən bilməzsinizsə, bunun da doğru şəkildə öyrənə bilməyəcəksiniz. Demək, nə görürüz ki, tarixi zəyibini, tarixi bilgilərin boşluğu, özəlliklə siyasi elmlərdə, beynəlxalq hüquq, beynəlxalq əlaqələr bu sahədə oxuyan gənclər üçün bu ümumiyyətlə təlaqət kimi bir şeydir, tarixi bilgilərin sıfır olması və ya zəyib olması. Ona görə düzdür, parlamentdə bu hələ qəbul olunmadı, yəni parlamentdə deməyəlim, buna icra qurumları hələ tam baxırlar, pozitiv fikirlərini deyirlər, amma təcrübədə həyata keçməyib, amma mən düşünürəm ki, hər halda buna inanıram ki, yaxın zamanlarda hər halda bəlkə də imtihanla da olmasa, amma Azərbaycan tarixinin məktəblərdə təhsilində yanaşmanı dəyişməliyik. Fərqli bir yanaşma ilə bu təhsil, bu tədris olunmalıdır, fikri gələcək. Bu mütləq gəlməlidir, bizim başqa bir çıxış yolumuz yoxdur, nə etməliyik? Məsələn, belə bir mövzular olur ki, onlar insanlar üçün dərslər düşür və bir çox insanlara deyir ki, nə qədər önəmlidir, nə qədər vacibdir, maraqlıdır. Amma mən hesab edirəm ki, əgər o ki, bu cəmiyyət üçün bir az da olsa lazımdırsa, biz bunu da müzakirə edəməliyik. Biz ancaq o mövzuları danışmamalıyıq ki, o mövzular bizim üçün prioritet olaraq 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, bunlar olmazsa, onlar da tamamlana bilməz. Demək ki,
onları da lazımdır. Məsələn, kitabın təbliğ olunmasıyla bağlı nə etməli, hətta qanunvericilikdə də müəyyən fikirlər verir, sürdürür, nə edir? Bugün görürük ki, gənclərimiz arasında bir real kitabxanaya gedirsiniz mi? Aramızda neçə gənc axırıncı dəfə kitabxanaya gedir? Heydər Əliyev siyasət bilmə kitab kitab mərkəzində. İnşallah inanıram ki, bu oğlan da tesis kitabxanalara verirsiniz. Çünkü niye aslında kitabxanalara indi virtual kitabxanalar mı çok gücülendiler? Köçünler olur, okumak olur. Ama bilmek istedim bunu soruşanda ki, sizin fikirleriniz olardı kitabın təbliğinle bağlı? Ne düşünürsünüz? Kitabı daha çok necə təbliğ eləmək olur? İnşallah suallarınızdan zaman qalsa bunu da biz sizinle müzakirə edəyərik. Çünkü siz bu təbliğatda da fəal olmalısınız. Aslında maraqlım yoksa. Mən çünkü dünən bir Türkiyənin televiziya kanalında izledim. Gənclər kitab kafelərdə kitab vardı. Onda da kitablar vardı. Aslında Qəndirə xanımın fəaliyyətindən hakkında danışır. Parlamentdə fəaliyyətdir, Aşbadakı fəaliyyət. Aslında bu iceberg'in görünen tarafı, hastalıklardan danışır Qəndirə xanım. Yani ne kadar insan da şahsen Qəndirə xanımın müracaatıdır ve bizde de faktlar var ki, çok halda müsbət cevablar da alır. Ve bize de bir kitablar hediye edin, buna böyle çok dərin təşəkkürümüzü bildirik. Hakikaten biz özümüz de gerek fikirlikler ki, yani kitabın popülerlaşması istiyorsanız ne edilir? Suallar, Elmet sizin sualınız var. Öz aynamızda olsun, harca aynalarda bizi layiqincə təmsil edirsiniz. Digər parlament üzvlərinin işisi qan edilmir. Bilirsiniz, siz məndən öz işimi soruşa bilərsiniz. Uşaqlar, bak, bu bir düşüncə var bizdə. Mənim atam mənə üç nəsiyyət verir. Mənim atamda mənə zənginlik qalmadı. Heç bir şey qalmadı. Amma üç qiymətli fikir qaldı ki, mənim həyatım o üç fikrin üstündə əsas durdu. Bunun biri bu idi. Dedi, kızım inkişaf eləmək istəyirsən, əgər inkişaf eləmək istəyirsənsə, birinci şərt bu. Dünyada başqalarını tənqid eləməkdən hasant, özünü tənqid eləməkdən çətin heç bir şey. Amma bir şey unutma. Sadəcə özünü tənqid edən insanlar və toplumlar inkişaf etməyə qadirdilər. Dəyərli gənclərimiz, bəzən görürsən ki, sosial medyada. Mən uşaqlara deyirəm, bilirsiniz, mən sosial medyada heç vaxt polemikalara girişmirəm. Cavab verəndə bir fikrə onu cavab verirəm. Şəxsi təhqir edəcək, nə bilim, hansısa bir replik atacaq, ona cavab verəcək zamanım verəm. Amma həmişə bir şeyi analiz eləmək üçün bu çox önəmlidir. Uşaqlara deyirəm ki, gir onun səhifəsinə bax. Açırlar, orada nə var ki, yazırsınız, elə vurursunuz, onun səhifəsi açılır ki, görün bu adam özü neyidir? Təhsilindən, savadından, çalışmasından, icraatından. Baxıram, bir çoxu heç nə edir. Yəni, tənqidi o adam daha çox. Mən nə edirəm? Yaxşı, mən filan kəsi bəyənmirəm, amma mən özüm nə edirəm? Biz bir buna baxmaq lazım, uşaqlar. Bu keşişin bir hekayəsi var, mənim həyatımdakı ən təsiri hekayələrdən və deyim ki, onun vəsiyyəti məzarının üstünə yazılıb. Deyir, mən çox gənc idim, dünyanı dəyik. Dedim ki, dünyanı dəyişəcəm. Orta yaşa gəldim, gördüm, dünyanı dəyişə bilmirəm. Dedim, ən azı toplumumu dəyişəcəm. Yaşım biraz da artdı, gördüm, toplumu da dəyişə bilmirəm. Dedim ki, ən azı yaşlı idim, bu çevrəmi dəyişəcəm, ailəmi istədiyim kimi, o düşüncələr ki, mən onu hesab edirdim ki, bunlar olmalıdır, belə olmalıdır. Onu da gördüm, dəyişəmədim. Yaşlanıb ölüm yatağına düşəndə anladım xatam nə, haradaydım. Mən deyir, ilk öncə o görmək istədiyim dəyişiklik özüm olmalıydım. Nəyi görmək istəyirdimsə, ən azı onu, mən başqalarından gözlədim bu dəyişikliyi hər zaman, dolar olsun. Amma dəyişiklik, əgər sən görmək istəyirsənsə, onun başlaya biləcəyi sənsən. Çünki niyə? Mən Arzu xanımın bunu etsin, dediyim dəyərlərlə etsin, təsir edə bilərəm 30% düzdür. Amma özüm inandığım dəyərlər üçün 100% də çalışa bilərəm. Amma mən özüm onu çalışmayıb, başqalarından gözləsəm,
heç bir dəyişiklik olmayacaq. Buna görə hər bir sahəmizdə yaxşı çalışanlar da var, zəif çalışanlar da var, çox belə deyək, böyük uğurlara imza atanlar da var, az uğurlara imza atanlar da var. Bunu bütün sahələrə baxsanız, bütün qurumlara baxsanız, heç zaman bir qurumu əlahiddə sanki deyil. Biz nə yüksək, cəmiyyətimiz, hamımız nə yüksək? Görünən qurumlarımızdakı çalışanlar, İngiliz, Fransız deyil ki, biz ilk də orada çalışanlar. Ona görə əziz gəncimiz, məsələn, məndə nə xoşunuza gəlmirsən, məsələn, mənim fəaliyyətimdə deyirsiniz ki, deyəndə, mən sizə bunu bir dostcasına deyirəm. Çünki mən həmişə belə oldum, mən başqalarının işini təftiş eləmirəm. Buna zamanım da yoxdur, mən deyirəm gəncə, sənin öz üzərinə düşən vəzifələr, sən öz vəzifələrini yaxşı yerinə yetirməklə məşğul ol. Əgər mən o zamanı ayrım, kim bunu necə yerinə yetirdi, o bunu doğru mu, o bunu mu, mən bunu təftiş edəcək şey deyiləm, mən onu özün yerinə yetirməliyəm. Əgər xoşuma gəlmişdə ki, belə eləmək lazımdır, o zaman deyərlər, ged et, sən etkinən ged onu, ged çalış etkinən. O yüzdən də hər bir qurumumuza baxdığımız zaman, hər spektrdə çalışanı yaxşı, az çalışanı insanlar var. Amma mənim sizə məsləhətim, məsələn, nə isə qəbul eləməyən də inkişaf edilməyən, deyirsiniz ki, mən bunu qəbul eləmirəm, məndən daha yaxşı olmaq üçün çalışmalısınız. Çünki mənim yerini kim tutacaq? Siz tutacaqsınız da, belə deyək, biz tutub buranın həyatda insanın ömrü var da, əgər siz deyirsiniz ki, hansısa bir yerdə, yox, bax bu nəsil, yəni bizim nəsilim, bizim istədiyimiz kimi, yəni sizin düşündüyünüz üçün də, siz bizim istədiyimiz kimi, bizim düşündüyümüz kimi çalışmırsınız belə. Bunu deməklə yanaşı məsələ, bizdən daha yaxşı olmaq üçün, daha yaxşısını verə bilmək üçün gərək daha da çox bizim harada boşluğumuz var. Bəlkə bəzilərimizin boşluğu məsələ nə deyilir? Yaxşı təhsil almamışıq o sahədə. İşinizi o sahəni yaxşı bilmirik. Bəzilə, elə bilirsiniz, insanların bir çoxu elə istəmir ki, yaxşı işini görsün, deyir ki, yox. Gücü, bilgisi yetmir o işi görmək üçün. Niyə? Bir zamanda onu yaxşı öyrənmir. Məsələn, mənim ən çox jurnalist dövrümdə gələndə mənə mani olan şey nə idi? Məsələn, mən bir çox xarici jurnalistlər var idi, müharibə bölgəsinə də getdim. Mən onlardan görürdüm ki, bəzilər var, çox tanınan reportyorlar idi. Əslində, reportyorluq qabiliyyəti olaraq, güc olaraq, mən onlardan daha şeyim, məsələn, onların bəzilər vardı, deyirdi ki, həyatımdan qorxuram, oteldən çıxmırdı, pul verirdilər, məsələn, o Əfqan kökənlər, o tədbişləri, çəkilişləri gətirirdilər, verirdilər, onlar çıxırdı canlı yayında, danışırdılar, elirdilər, amma dünya mənim səsimi eşitmirdilər, dünya yer onların səsini eşitmir. Mən bunu analiz edəndə dedim ki, bax, sən problemini bil, ingiliscəni yaxşı olabilirsiniz. Sənin sıxıntılarını öz-özünüzə analiz edirsiniz də. Deyirsiniz ki, niyə eləyə bilmirəm? Mənim bu əngəli vardı, başladım ingiliscəni öyrənməyə. Çünki mənim universitet, biz orta məktəbdə oxuyanda ingilis dili belə çox belə şey, yəni ingilis dilini bildim, yetərlidir. Üstəlik mən universitetə gəlmişdim, o zaman seçim sizin əlinizdə deyildi. Bəzi yerlər fransızcada, bəziləri almancada, bəziləri. Mən universitetdə fransızcaya məsələn gəlmişdi. Orada da, ona da belə qiymət almaq üçün, bunu səmimi deyirəm, düzünü deyirəm, qiymət almaq üçün oxumuşduq, fransız dilini öyrənmək üçün yox. Amma mən deyirdim ki, keşkə mən o zaman nə qədər işim çox olsaydı da, nə qədər işim çox olsaydı da ki, həm oxuyurdum, işləyirdim, işimi görməliyim. Amma keşkə o zaman fransızcana, mənə müəllim dərs deyirdi, öyrədirdi, mən bundan daha çox yararlanmadım. Sadəcə qiyməti yaxşı olsun dərdindən daha çox bu dili yaxşı öyrənim. O zamanın ilk tələblərində biz düşünmürdük, yəni bir sovet sistemi yeni sonra dağılmağa başladı və s. Ona görə, məsələn, sonra oturub özünüzün gücünüzü edirsiniz. Bu da belədir. Bəzi insanlar var ki, yaxşı oxumayıb təhsil almaması, sonra onun işini, fəaliyyətini, işini yaxşı bilməyən adam onu yaxşı danışa bilməz ki, təqdim eləyə bilmir. İcraatı eləyə bilmir, əksin yaranır. Məsələn, dili zəif, dili heç bilməyəndən, dili bilirlər, elə dili bilməyən insanlar var ki, məsələn, bir də görürsünüz, sizdən çox sanatlıdır o sahədə. O sahənin, sırf o sahənin bir xalq məlum almazlar. Amma o dili bildiyi üçün xaricə çıxma avantajı
ona daha çox təsir imkanları verir. Ona görə uşaqlar, əzizim, mən buna kim necə işləyir, necə işləmir, yenə hər yerdir, hər yerdə yaxşı çalışan da var, az çalışan da var, amma mənim istəyirəm odur ki, siz bizim harada zəif yeriniz var, oranı düşünərək ki, mən orada olsaydım, mən millət vəkili olsaydım, indi sabah mən millət vəkiliyəm. Sabah nazir mənəm, icra başçısı mənəm, bələdiyyə başçısı mənəm, prokuror mənəm, hamısı mənəm. Bax, mənim ondan daha önəmli keyfiyyətlərim nə olmalıdır ki, daha keyfiyyətlərim, yoxsa mən bir onunla olacaq da, daha pərqüsün olabilməcək. Daha onu gördüyünüz zaman, Allah insana nə verir? Bir şey gördünüzsə, əgər o xoşunuza gəlməksə, onu ilk öncə özünüzdə demişməlisiniz ki, siz də bu şeyləri almaqsınız. Ona görə bizim, mən də daxil, mən öz işimdən çox razı olanlardan deyirəm, o Bəxtiyar Vahabzadənin bir şiiri var. Orada bir misra var, çox sevirəm o misranı. Çünki hesab edirəm ki, bu da inkişaf dönəmdir. Deyir, bircə ondan razıyam ki, özümdən naraziyam deyə. Mənim deyir, bircə ən çox razı özümdən bağlı olduğum şey odur ki, mən özümdən həmişə narazı olum. Mən hesab edəmirəm ki, mən hər şeyi ən yüksək səviyyədə edirəm. Amma çalışıram. Ən vacibi odur ki, mən gecə gündüz istəyirəm, çalışıram, öyrənməliyirəm. Bunu etmək üçün, bax, bunu da öyrənməliyəm. Gedirəm, oxuyuram. Bunu daha yaxşı eləmək üçün bunu da bilməliyəm. Gedirəm, bununla müzakirə edirəm, dinləyirəm ki, görür bunu necə çatdırmaq olardı. Mən, məsələn, bəzi insanlar utanır, mən utanmıram. Yoxdur, mən, məsələn, millət vəkiliyəm, amma mən çox ekspertlərdən biliyəm. Ekspertlərdən, məsələn, təhlükəsizliyi qabağım, mən siyasi elmlər doktorluğunu eləmişəm, amma kənan müəllim var, siyasi elmlər doktorluğunu həll eləməyib. Siyasi elmlər üzrə fəlsəfə doktorudur. Amma təhlükəsizlik sahəsində tanıyır. Çox yaxşı mütəxəssisdir. Mən məsələn, heç vaxt tutamıram. Zəng edirəm, görüşürəm, bilik alıram, fikir alıram. Niyə? Çünki görürəm ki, əgər bunu qəbul edirəm, demək daha yaxşısını üstünə qoymalıyam. Ona görə bizə baxdığınız zaman, mən də baxıb, istəyir millət vəkillərinə, istəyir digər qurumlarda və s. Baxıb, nə xoşunuza gəlməyəm, demək, düşünürsünüz ki, bax, mən o şeylərə demək imkan verməməliyəm ki, təhsilimlə, öyrənməmə, onu sabah mən əvəz eləyəndə daha fərqli olur. Ona görə mən inanıram ki, siz bizdən millət vəkili aranızda olmaq istəyənlər olacaq, bu da çox normaldır. Bu var, çox böyük, çox böyük arzudur. Mən buna çox şad olaram, dedim ki, xəyallarınız böyük olsun. Mən inanıram ki, bax, siz bizdən daha yaxşı olacaqsınız, amma inanın gələcək nəsil də sizi bəyənməyəcək, çünki inkişafı fəlsəfəsi də bizi gələnlər, həmçə bu da belə olmalıdır. Yəni o tənqid ruhu olmalıdır ki, inkişaf olsun. O olmasa, tənqid ruhu olmasa, mən sən elə desən, gəlir axam, sən elə edirsən, elə düz edirsən, yaxşı edirsən, inkişaf belə olmasıdır. Deməlisiniz ki, onu da belə eləməliyibsiniz, bunu belə eləməyibsiniz, onu belə eləməyibsiniz. Biz də özümüzü toparlayıb daha çox çalışırıq. Eyni zamanda siz də nəyi bizə irad tutursunuz, onun üstündə daha çox çalışmalısınız ki, çalışın ki, gələcəkdə eyni şeyləri də sizə tutmasınlar. Təşəkkür edirəm. Yəni, parlamentimizdə, cəmiyyətimizin güzgüsüdür. Mən Tur, sənə sualım var. Buyurun. Bir popülcə mərkəzinin patologi eksperti. Şimdi burada ben alalım. Gənc ekspert. Bütün qəlb xəstəsi mərkəzinin tərbiyyələri altında, öz həmkarlarım adından sizi sağlayıram. Və bir nüansı qeyd etmək istəyirəm ki, dünyanın ən şanslı insanı olan məsələsində siz dünyanın ən şanslı insanısınız mənim fikrimə görə. Çünki siz hər hansısa bölgənin millət vəkili, yox, bütün Azərbaycan xalqının millət vəkilisiniz. Azərbaycanla daxilində yaşayan və xaricdə yaşayan vətəndaşlar. Çünki Azərbaycan xalqı ilə, Azərbaycan xalqının bütün problemlərində yaxından iştirak edə, istər şəhərlərimizlə, onlarla, valideynlərlə görüşmək və s. qazilərimizlə bir çox məsələlərdə siz çox yaxından iştirak edirsiniz. Və bütün Azərbaycan gənclərimə deyərdim ki, xəyali Qəmran Paşayevə kimi danışmaq, onun kimi elm potensialı olmaq. Çünki mən öz ətrafımda olan insanlar, daha çox da xanımlar, gələcəkdə mən də Qəmran Paşayevə kimi millət vəkili olacaq. Onlar bizdən daha yaxşı olacaqlar. Mən buna inanırım, daha yaxşı olacaq. İnşallah. Bəlkə də mövcudan biraz uzaqlaşacaq, Mərəxan. Ümumiyyətlə,
Dağlıq Qarabağ məsələsi ilə istəyərdim biraz danışasınız. Dağlıq Qarabağ məsələsi 2018-ci il oktyabrın sonunda Paşinyanın hakimiyyətdən getmək məsələsi bu Dağlıq Qarabağa nə qədər təsir edə bilər? Və Rusiyanın Dağlıq Qarabağa böyük təsiri var bilir ki. Bu təsirdə nəzə Sualınızın birinci hissəsindən atamın dediyim üç vəsiyyəti var idi, deyim. İkinci vəsiyyət, atam bunu tüm şagirdlərinə deyər, tələbələrinə, mən də onlardan deyildim. Deyirdi ki, özünüz etmədiyiniz şeyi başqalarına demir. Çünki insanlar sözə yox, işə baxarlar. Əgər işdə o sözü görməzlərsə, bu daha da sizin əleyhinizə gedir, zərərinizə gedir. Və bir şey unutmayın, dünyada ən təsirli dilin adı səminəcəkdir. Ona görə, əziz uşaqlar, o inandığınız ki, deyirsiniz, müdafiə etdiyiniz dəyərlər özünüz olmağa çalışıydı. İnsanlar sizin danışdıqlarınızı, etdiyinizi də görsün. Əgər görsələr ki, danışdıqlarınızı özünüz etmirsiniz, onun heç bir təsiri olmayacaq. Dağlıq Qarabağ məsələsində gələndir. Bilirsiniz, Dağlıq Qarabağ məsələsində İlxan müəllim indi bunun hər gün analizini aparan bizim çox dəyərli bir ekspertlərimiz, araşdırmaçılarımızdan biridir. Bu məsələ bəzən insanlar bunu çox sadə qəbul edirlər. Əslində bu çox tərəfi olan, yəni bu əslində bəzən deyirlər o, AKT-nin min süpəhəmsəl dərlərinin mənim ən sevmədiyim sözü bu idi. Tərəflər geçsən, razılaşdın, biz onu qəbul eləməyə hazırdır. O zaman deyir, bu sözün dağılma, mən bir dəfə dedim mənə, jurnalist dedim, həmsədir. Dedim ki, o zaman siz bu üç ölkə çəkilin, bunun arxasından, tamam çəkilin, biz o məsələni həll edəyək. Demirsiniz ki, gedin, razılaşın, həll edəyək. Siz oyuncu kimi bunun içində elə dərin oturuqsuz ki, zaten bunun həll olunmamasının, belə deyək, bunu daha da mürəkkəbləşdirən, həllini daha da gərizləşdirən sizsiniz biraz da, daha da gərginləşdirən. Siz isə deyirsiniz ki, gedin həll edin. Siz elə bir gözünüz bilirsiniz ki, bu şeyi eləmək mümkünsünüzdür, bilə-bilə deyirsiniz ki, siz də bilirsiniz, mən də bilirəm. Amma siz deyirsiniz ki, Qərə xan, get bunu elə, mən bunu qəbul eləməyə hazıram. Biz də deyirik ki, biz ikimiz də başa düşürük ki, bunun bir tərəfi də sənin əlindir. Sən öz əlinlə bunun içindəsən və sən bunun içindəsən, sən bütün danışıqlar prosesində istədiyin kimi manevr etdirmə imkanına sahibsən də bunu edirsən illərlə, sonra da sənin təmsilçin çıxıb deyir ki, gedin, şey edin, razılaş, biz onu qəbul eləməyə hazırıq. Ona görə bu mövzuda Rusiya faktoru bunu çox ciddi faktor. Düzdür, bütün oyuncular ciddi faktor. Amerika ciddi bir oyuncunun faktoru içində. Avropa, yəni Fransasında mən Avropa Birliği olaraq Fransiyaya baxıram, o həmsədirliyin üstündə. Bu başqa bir maraqlardır. Amma təbii ki, Rusiyanın maraqları, sizin vurguladığınız kimi Rusiya faktoru məsələnin içərisindəki çox ən çətin və təzahürlü faktor Rusiyada bilir. Bu iki faktordan daha təzahürlü faktor Rusiyadır. Çünki Rusiyanın bu bölgə ilə bağlı düşüncələri, bu bölgə ilə bağlı fikir, düşüncə və maraqları onun təmin edilməsi, yəni siz bir addım atmanız üçün sizdən bir şeylər istənilir. Siz bu şeylərin nə qədər sizin dövlət maraqlarınıza cavab verə biləcək qədər ola bilər, o qədər də gedə bilirsiniz də. Dövlətinizin maraqları artıq zərbə altında düşəndə ona getsəniz zaten başqa bir piyaskun, başqa bir uğursuzluğun əsası olacaq. Ona görə Rusiya bu bölgə ilə bağlı maraqları çox böyükdür, yəni istəyi. Dövlətlərin müstəqilliyi üçün rahatsızlıq yaradacaq bəzən, mən elə düşünürəm, məqamlar var. Amma Azərbaycan, hamımız bilirik ki, bu mövzuda Rusiya ilə münasibətlər, Rusiya ilə iş birliyi, bu mütləq ana faktordur. Yəni biz Rusiya ilə iş birliyi etmədən,
Rusiya ilə əməkdaşlıq etmədən, Rusiya ilə bütün kartları, yəni müzakirə etmədən, ən gərgin, ən ağır kartları da müzakirə etmədən bu məsələnin işin içindən çıxış yolu yoxdur. Açıq şəkildə. Çünki Rusiyanın kənara qoyulduğu, belə deyək, çox diqqətə alınmadığı bu mövzuda müzakirələrin nəticəsidir. Mən Delxan müəllim necə mənlə razılaşar bilmirəm. Amma çünki Rusiyanın proseslərə təsir imkanı böyükdür. Ermənistanda bilirsiniz ki, bəzən dəyərləyirlər, Paşinyan gəldi, Rusiya bitdi Ermənistanda və s. Bəzi insanlar bilmir ki, elə dinamitlər var ki, şəxslərin gəlib getməyi o dinamitləri dəyişmə gücündə deyil. Rusiya orada elə bir belə deyil, dinamitlərə sahibdir ki, hər gələn belə deyil də, bax, Amerikanın öz adamı belə gəlsə, onu belə istədiyi qısa zamanda dəyişmə imkanlarına sahib deyil. Ona görə Rusiyanın həm Ermənistanda çox ciddi təsir imkanları var, yəni bölgədə ümumiyyətlə ciddi təsir imkanları var, Cənubi Qafqazda ciddi təsir imkanları var. Biz özümüz də, məsələn, Rusiyanın bütün etdiklərinə biz uzun illər, məsələn, çox kritik çıxışlarımız olub, haqsızlıqlarına, məsələn, müəyyən siyasi yanaşmalarına, çıxışlarına və s. Amma reallıq bundan ibarətdir. Reallıq ondan ibarətdir ki, siz danışmalısınız, sizin başqa yolunuz, müzakirə etməlisiniz, əlaqələr, əməkdaşlıq. Bununla və biz də Azərbaycanda ona görə bütün bu münaqişənin həllindəki o faktorlarla, hamısından belə deyək də, əməkdaşlıq işbirliyi içərisində, çünki dedim, bu bir deyil, həm Amerika ilə, həm Rusiya ilə, orada, məsələn, qonşuda bu qədər təsir imkanı olmasa da İran belə faktor, Türkiyə bir faktor bu ölkədə. Bütün bu oyunçuların hamısından işbirliyi, əməkdaşlıq, müzakirələr, mövzu bunları edərək, amma ən önəmli faktor dövlətin gücüdür. Azərbaycanın gücü ən önəmli faktordur. Çünki siz zəif olanda mütləq daha çox güzəşdə getmə məcburiyyətində qalırsınız. Gücləndikcə masalar, danışıqlar masası deyirlər. Danışıqlar masası nədir? Danışıqlar masasında fikir müxtəlif mövzə. Danışıqlar masasında sizin dövlət olaraq gücünüz qalxdıqca danışıqlardakı diplomatik gücünüz də qalxır. Rolunuz da qalxır. Məsələn, bəzən deyirlər, bunun rolu varmı? Bəli, Azərbaycanın dövlət olaraq geostrateji rolunun artması, enerji təhlükəsizliyində, koridorlarında gücünün artması, nəqliyyat koridorlarında gücünün artması, bundan başqa iqtisadi, hərbi gücünün artması, təbii ki, danışıqlar masası arxasındakı sizin gücünüzü artırır, rolunuzu artırır. Ona görə də biz bir dövlətin gücləndirilməsi əsas mövzu, iqtisadi gücləndirmə, hərbi gücləndirmə, beynəlxalq təşkilatlardakı mövqeyi gücləndirmə, informasiya müharibəsindəki mövqeyi gücləndirmə və bu münaqişənin tərəf olan ölkələrlə, yəni mən buna tərəf deyirəm açıqcası, tərəf olan ölkələrlə davamlı olaraq müzakirələr, belə deyək, bunun başqa bir yolu yoxdur. Amma Paşinyanın gəlib getməsi Qarabağ mövzusunun həllidir. Buna bağlamaq biraz, mən düşünürəm, mənim fikrim siyasi sadəlövlüdür. Yəni, Paşinyan bəzən insanlar çıxıb televiziya ekranında da bunu danışanda bir təəccüblənirəm. Paşinyan gələndə sanki bu yeni adamdır və ya Paşinyan da gələk ki, oğlunu Qarabağ əsgərdir. Yəni, işğal olmuş ərazilərə bu əslində verilən bir mesaj idi də ciddi qardan. Ona görə mən Paşinyanın qalışının, duruşunun, təkcə bu faktor, bu məsələnin getməsi, qalması, bu məsələnin həllində ən ciddi faktordur deyə düşünməyənlərdənəm. Bəlkə başqalarının, mən belə düşünmürəm, mən hesab edirəm ki, o böyük oyunçular, bir də yeni gələnlər heç vaxtı, belə deyək də, o böyük güclərlə Paşinyan özü də nə qədər qərbpərəst kim deyir olsun, Rusiya ilə orada işləmə məcburiyyətində qalacaq bir
olacaq. Çünki Ermənistanın bağlı olduğu nöqtələr var, təsir imkanları var. Bir neçə nöqtədən sıxdıqlarında Paşinyan özü artıq belə deyək, fərqli şeylərə gələcək. Necə ki, biz bunu gördük ilkin düşüncədə. Ona görə bu biraz çox uzun mövzu vardı uşaqlar. Bunun özünü uzun danışmaq lazımdır. Amma mən hesab edirəm ki, ən vacib faktor devlətimizi gücləndirməliyik. Dediyim bütün parametrlər üzrə gücləndirməliyik. Danışıqlar masasındakı gücümüz daha da müzakirə artmalıdır və uyğun şərtləri bəzən tarix sizin qarşınıza uyğun şərtləri də çıxarır. Məsələn, Elxan müəllimdən mənə, məsələn, kimsə mənə İraq müharibə, ilk dəfə İraqla bağlı hadisələr başlayanda mənə desəydilər ki, 20 il içərisində bu coğrafiyada 3 devlətin varlığı ümumiyyətlə şübhə altına düşəcək, mən inanmazdım. Hansı ki, mən onun içində İraqda, Suriyada çalışırdım. Mən deyəsəklər, Suriya belə bir dəhşətə verir. Amma proseslər bəzən elə bir inkişaf edir ki, onları öncədən tamam prognozlaşdıra bilmirsiniz hamısını. Amma həm vacibi nədir, onu hazır olmalıdır. Bütün proseslərə hər an hazır olmaq. Ona görə biz hazır olmalıyıq, dövlətimiz. Bəzi məqamlarda məsələlər başqa cür deyilir, burada televiziyalar var və s. Bunu biz bir dəfə Elxan müəllim bizi bir çaya dəvət edir. 3-4 nəfər ayrıca kameralarımız olmadığı bir yerdə. Bəli, daha səmimi istəyirsinizsə, daha diplomatik yox. Daha da səmimi bəzi şeyləri bölüşə bilərəm düşüncələrimi sizinlə, amma bəzi şeylər gərək tam açıqlığı ilə söyləməsi. Qəndiran xanım haqqıdır, yəni əslində əsas dövlətin gücü. Böyük oyunçular var, amma şəxsən mənim şəxsi fikrimi biz tələbələr arasında müzakirə aparmışım. Millət vəkillərindən biri təkib etəndəcə Azərbaycan Kollektiv Təhlükəsiz Müqavirəti Təşkilatının üzvü olmalıdır. Bizim fikrimiz belə oldu ki, bu heç bizim balanslaşdırılmış xarici siyasətə, prezidentin siyasətlərə uyğun deyil. Baxdığımız, yəni sonuncu sualı, xanım, bəlkə xanımlardan kimsə sual vermək istəyir. Buyurun, buyurun. Sağ olun, sizin sualım var. Yəni, biz Həsb Üniversitəti Kollecində müəlliməsidir, İsrailova Nibar. Mən bir şeyə sizdən soruşmaq istəyirdim ki, siz necə baxırsınız bu fikirə? Mən düşünürəm ki, uşaqlar təhsil aldıqları müddətdə nəzəri ilə yaraşı təcrübə edəndə məşğul olmalıdırlar. Yəni, onlar nəinki 4 il oxusunlar, sonra son 6 ayda təcrübəyə yapsınlar. Yəni, birinci kursdan təcrübəyə başlasalar, daha yaxınlar mənim fikrimcə. Bunu necə eləyə bilərik ki, yəni uşaqlar artıq? Bilirsiniz, siz çox vacib məqama toxunursunuz. Bizdə iki problem var. Bir, icra qurumları, araşdırma qurumları ilə çox iç-içə çalışmır. Bu çox önəmli. Yəni, araşdırma qurumlarının işinin nəticələri gərək icra qurumlarında daha çox diqqətə alınsın. İki, uşaqlarımız universitet illərində tətbiqlə, praktikayla çox iç-içə olur. Amma mən düşünürəm ki, bunda universitetlər, universiteti yönətənlər açıq deyə maraqlı olmalıdırlar. Yəni, onlar bu təklifin praktik qurumlardan gəlməsini gözləməməlidirlər. Özləri bu təklifi götürməlidirlər. Çünki mənim düşüncəmə görə bir universitetin ən böyük uğurlarından biri də nədir desəniz, məsələn, Harvard'ın ən çox gurur duyduğu Harvard'ın, Oxford'ın, John Hopkins'in, digərlərinin faktorların birinə baxın, ana faktorlardan biri bilirsiniz nədir? Məzunlarının nə qədər yaxşı yerlərdə iş tapır. Bu çox ciddi faktordur. Yəni, mən yetişdirdim, mənim yetişdirdiklərim getdilər, özlərinə iş tapdılar. Ona görə o universitetlər hər şeylərini o praktikayla qurumlar, yəni şirkətlər olsun, qurumlar olsun, onlarla çalışmaq üçün çox maraqlıdır. Yəni, onlara maraqlarını cəlb edirlər ki, və biz sizə kadrlar verəcəyik. Yəni, müzakirələr edirlər, sizin kadrları özünüz seçə bilərsiniz, bu imkanlarınız olar, bu praktik imkanları yaratdığınız zaman siz gələcəkdə kimlər sizə yaxşı kadrlar ola bilər içlərində, bunu da görmək imkanı. Çox cürbəcür maraqlandırma mexanizmləri var. Mən indi özüm də lap o dərinliyinə, amma oxuyuram, öyrənirəm, görürəm ki,
necə edirlər. Ona görə universitetlər biraz maraqlı olmalıdır. Məsələn, qurumlara gəlməlidirlər, deməlidirlər ki, istəyir şirkətlərə, istəyir dövlət qurumlarına, istəyir qeyri-hökumət qurumlarına ki, bu şey, bizim bu sahədə indi maraq dairəsi var da, məsələn, siyasi elmlərdə ayrıdır, mühəndislikdə ayrıdır, bunu etməlidirlər. Bir də məsələnin başqa tərəfi var, o artıq bizdə orta məktəblərdən başlayır ki, biz praktik fənləri, praktik fən, bəzi fənlər var, dəqiq elmlər. Dəqiq elmlərin praktik tərəfindən öyrədilməsi zəifdir. Məsələn, kimya. Kimya yaxşı laboratoriyalarda gərəkdir. Məsələn, mən kimya oxumuşam. Məsələn, bəzən var da müəllim maraqlı deyil, elə dərsi deyil, amma əlinin altında o prosesləri o praktik olaraq fizikada belə bir yanaşma var. Biologiyada, məsələn, biologiya dərsi təbiətlə əslində iç-içədir. Bunun tətbiq sahələrini də çox rahatla həll edirlər. Ona görə məktəblərimizdə sistematik olaraq yanaşma dəyişməlidir. Yəni, dəqiq elmlərin praktik tərəflərini uşaqlarımıza daha çox necə öyrədək? Yəni, uşaqlar bunu tarix kimi əzbərləməsin. Ədəbiyyat kimi, şiir kimi nəyisə götürüb əzbərləməsin. Çünki kimyanı əzbərləsəniz, bundan bir şey çıxmayacaq. Bu, unudacaqsınız, gedəcək. Fizikada eyni vəziyyətdə. Ona görə məktəblərimizdə bir sistematik yanaşma olmalıdır ki, inşallah ki, Təhsil Nazirimiz bunun üzərinə gedər. Məsələn, məktəblərin öz təcrübə zonaları, kiçik torpaqlar ayrılmalıdır biologiya üçün, kimya üçün ilə laboratoriyalar. Bunun müxtəlif yolları var. Amma universitetlərimizdə, universitetlərin yöneticiləri özəlliklə bu məsələdə öndə olmalıdır. Onlar gərək bütün qurumların qapılarını çalsınlar, danışsınlar, inandırsınlar. Çünki şirkətlərimizin, qurumlarımızın marağı böyük deyil. Ona görə də universitetlərimiz daha fəal olmalıdır. Bizim belə bir gələnəyimiz yoxdur. Yəni, ənənəmiz çox yoxdur son 20 ilə baxdığımız zaman. O yüzdən qurumlar, bəzi qurumlar var, məsələn, mən tibb universitetində oxuyanda hətta belə müəllimlər var idi ki, dərsə gedirdik. Əslində, dərs budur. Biz deyirdik ki, oturun burada, əməliyyatda uşaqlar çox əl-ayağa dolaşmasın gənclərimiz. Məsələn, o əməliyyatda biz otururduq şeydə, tamaşa eləyə bilmirik. Tamaşa eləsək yaxşıdır, əməliyyat otağında tamaşa eləmək çox gözəldir. Məsələn, biz otururduq, məsələn, bir də görürsünüz, xəstəxanada özü belə yerlər, məsələn, ayrılırdı. O əməliyyatın içərisində biz iştirak eləyə bilmirdik. Amma bəzi müəllimlər var idi, məsələn, nur içində yatsın, neyroxirurgiyada Rüfət müəllim var idi, rəhmətə getdi, Cavan Moskvadan gəlmişdi çox. 7-8 saat əməliyyatda olurdu, deyirdi, kim istəyirsə, o beyin əməliyyatları bilirsiniz, uzun sürürdü, kim istəyirsə mənlə qala bilər, kömək eləyə bilər, məsələn, uşaq. Elə də siz öyrənirdiniz. Ona görə bu prosesdə indi tibbdə vəziyyət dəyişdi, o vaxt bizim klinikalar, İndi tibb universitetinin özünün klinikaları və s. O vaxtı dərsin birini bu xəstəxanada keçirdik, qaçırdıq, gedirdik, indi o xəstəxanada belə imkanları yox idi tibb universitetində özünün terapevtik klinikası, cərrahi klinikası, nə bilir, nə imkanlar. İndi uşaqlar, ona görə mən gənclərə deyirəm ki, bu şəraitlərin dəyərini bilin, qədrini bilin. Biz o şəraitlərə sahib deyilik ki, siz sahibsiniz. Bəlkə biz sahib olsaydıq daha da çox şeyləri eləmək istəyərdik, amma zamanı geri döndərmək mümkün deyil. Ona görə uşaqlarımız da biraz fəal olmalıdırlar, bunu niyə deyirəm? Özləri də yazmalıdırlar. Məsələn, qurumlara yazsınlar ki, müraciət eləmək ki, məsələn, individual olaraq, mən filan şey istəyirəm, öyrənim, olarmı, icazı olarmı? Qoyun 20 müraciət.